Nerman Nermanov, Bahadır və Sonan. Birinci hissə. Yayın isti günlərindən biri idi. Günün axırıncı şəfəqi uca ağaçların başına qızıl rəngində etmişdi və nazik yel yavaş-yavaş əsib yarpaqları tərpədirdi. Belə bir gözəl vaxtda ağacın altında otun üstündə bir universitet tələbəsi student əyləşmişdi və hərdən bir öz ətrafına nəzər yetirib fikrə gedirdi. Bu nəvcavan gül üzlü, xoş sifətli olub, ağıl və kəmalı üzündən məlum edirdi. Amma bununla belə də üzü ürəyindəki pünhan qəmini bəyan edirdi. Neçin bu qəm dəryasına batmışdı? Və neçin kebab tək qovrulurdu? Səbəbini bir özü, bir də əlindəki dəftərcə bilirdi. Axşam yavaş-yavaş araya gəldi. Gün məğribə yavuqlaşdı. Qalın meşə, yaşıl ot adam boyunda, gözəl quşların nəğmələri, iti bulaqların qızıltısı, havanın təmizliyi insana ləzzət verir, kərdişin cömərtliyini anlayırsan. Belə bir gözəl vaxtda həmin meşədə tək, yaşıl otun üstə sərilmiş gözəl bir qız görərsəsə, mənzərə daha artacaq sürətdə gözəl görünər. Bahadır dəftərçəsin xeylak yazandan sonra meşədə gəzirdi. Kömalıqda gəzərkən nəzəri bir ağacın altına düşdü və orada 17 yaşında aya bənzər bir qız görüb halı dəyişilirdi. Qız arxasüst uzanıb kitab oxuyurdu. İsti olmağa görə qız ağ, mərmər döşünü açmışdı və hərdən bir ətrafına baxıb güya ləzzət aparırdı. Bahadır bir ağacın dalına qısılıb məskür qızı yaxşı manşırladı. Qız Bahadırın orada qalmağından xəbərsiz idi. Bir az müddət keçəndən sonra qız şümşad əlini yaxasına uzadıb saata baxdı və yerindən tez durub getdi. Çünki qızın yolu Bahadırın yanından idi. Ona görə Bahadır istədi ki, gizlənsin, ta qız onu görməyə, qız isə Bahadırı görüb yanından keçərkən xumar gözlərini Bahadıra süzdürdü. Qızın belə baxmağı Bahadırı özgə xəyallara saldı. İki növ cavanın meşədə bir-biri ilə rast gəlməkləri ikisini də istiraba saldı. Qanları coşa gəlib az qaldı ki, özlərini itirsinlər. Bahadır qızın dalınca xeylaq baxdı. Vaxt ki, qız gözdən itdi, Bahadır yavaş-yavaş qızın dalınca gedirdi. Bu minvalla gəldi bazara, fəqət qızı görmədi. Bahadır mahud almaq fikri ilə bir mağazaya varid oldu. Bunun üzərinə mağazanın sahibi gəlib Bahadıra, "Buyurunuz, nə xahiş edirsiniz?" Bahadır, "Zəhmət çəkib mənə qara rəngdə mahud göstərin." "Buyurun," deyə göstərir. "Bu çox yaxşı mahuddur." "Həqiqətən yaxşıdır." "Neçəyədir qiyməti?" "Axır qiyməti arşını 4 manatdır." "Çox gözəl, 2 arşın yarım kəsiniz." Mağaza sahibi 2 arşın yarım ölçüb kəsdi. Sonra kağıza qoyub Bahadıra verdi və bir az fikirdən sonra Bahadırdan sual etdi. "Cənabınız studentdirmi?" "Bəli," Bahadır cavab verdi. "Sizin yoldaşlardan burada çoxdurmu?" "Xeyr, ancaq 3 nəfəri." "Bəs sizlərdən heç müsəlman varmı?" "Bəli, ancaq bir müsəlman var." "Siz buyurduğunuz şəxs farsça bilirmi?" "Bəli, bilir." "Bəs nə vaxt siz zəhmət çəkib məni onunla aşna edərsiniz?" Bahadır biraz fikirdən sonra cavab verdi. "Məlum ola ki, o student mənəm. Sizin qolluğunuzda durmuşam. Çox gözəl oldu ki, mən sizinlə aşna oluram." "Yusif," deyib Bahadıra əl verdi və bir-birinə öz adlarını bəyan edəndən sonra Bahadır biraz fikrə gedib sual elədi. "Təvəqqə edirəm, buyurasız görüm, siz neçin farsça bilən axtarırsınız?" "Səbəb odur ki," cavab verdi Yusif, "mənim bir qızım var. Qız institutunu qutarıb, türkçə dəxi yaxşı bilir və hətta yazır da. Amma indi farsça oxumaq istəyir. Ona görə mən də adam axtarırdım. Sizə rast gəlib nəhayətdə xoşhal oldum. Ümid varam ki, bu barədə mənə köməkli edərsiniz." Bahadır biraz fikirdən sonra, "Çox əcəb, bu barədə mən sizə köməkli eləyərəm." "Çox məmnunam." Yusif Bahadırın əlindən tutdu və dedi, "Bəs nə vaxt bizə buyuracaqsınız, nə vaxt istəsəz?" "Belə olan surətdə təvəqqə edirəm, sabah gün orta bizə buyurasız. Amma, çünki evimizi bilmirsiniz, ona görə zəhmət qəbul edib mənim yanıma buyurarsınız. Buradan bir yerdə gedərik." "Çox əcəb," Bahadır deyib çıxdı. Bahadır üz qoydu öz evinə gəlməyə. Rüzgar qaranlıqlaşmışdı. Bahadır şam yandırıb öz adətinə görə başladı qəzet oxumağa. Həmin nömrədə müsəlmanların mədəniyyət barəsində dalda qalmağından yazmışdılar.
Oxuyub qutarandan sonra dərin-dərin fikrə gedib qəm dəryasına batdı və qələm götürüb öz ruznaməsində yazdı. Bir xeylax yazandan sonra qələmi əlindən buraxıb soyundu yatmağa. Bahadır yerinin içində cürbəcür fikirlərə düşdü. Nədən fikir edirdi? Peterburqdan mı və orada təhsil etdiyi elmdən mi? Xeyr. Bahadırın başındakı fikirlər bunlar deyildi. Üç fikir onu məşğul etmişdi. Əvvəlinci öz millətinin halı ki, qəzetədə yazılmışdı. İkinci o qız ki, ona meşədə rast gəlmişdi və üçüncü o qız ki, onu oxudacaqdı. Bu tövür fikirlərə gedərkən birdən səslə dedi. Ah, nə olardı ki, mən oxutduğum qız meşədəki olaydı. Sonra belə iş olmaz deyib ümidin yozdu. Bu fikirlərdən sonra Bahadırı erməni qızının farsça oxumağı məşğul etdi və öz-özünə dedi. Bu millətə təəccüb etməlidir. Erməni qızı neçin farsça oxusun? Neçin türkçə bilsin? Bu fikirdə olarkən Bahadır yuxuya getdi. Bahadırın atası qədim bəylərdən olub, dolanacağı ancaq mülklərinə bağlı idi. Çünki mülklərini qeyriləri dolandırırdı. Bir zamandan sonra borca düşüb var yoxun satıb borcun verdi. Lakin 2000 manatlıq yer anasının adına qalmışdı. Bahadır hərçənd atasının tək oğlu idisə də, bununla belə qeyriləri kimi atasının dövlətinə çox da ümid bağlamayıb oxumağa səy edirdi. Gimnaziyanın 5-ci klasına keçəndə Bahadırın atası vəfat etdi və bir il ondan sonra anası öldü. Atasının və anasının bir vaxt ölməkləri, atasından sonra köməksiz qalmağı və oxumağa məhəbbəti Bahadırı min-min fikirlərə salıb bilmirdi ki, nə etsin. Bahadırın gözəl əxlaq və ətvarına görə yoldaşları onu çox sevirdilər. Bahadıra belə bədbəxtlik üz verəndən sonra yoldaşları sözlərin bir edib başladılar Bahadıra layiqincə kömək etməyə. Bu minvalla Bahadır gimnaziyanı qutardı. Gimnaziyanı qutarandan sonra yenə oxumaqdan əl çəkməyib istədi ki, anasının adına qalan yeri ucuz qiymətə satıb universitetə getsin. Ta ki, elmin başa çıxardı. Qeyrətli yoldaşları, yer gələcəkdə sənə lazım olar deyib, onu belə fikirdən daşındırdılar və özləri dəxi öz aralarında Bahadıra kömək edirdilər. Universitetdə Bahadırın işləri yaxşı keçdi. Çünki özü üçün bir neçə dərs tapıb ayda 40-50 manata qədər pul qazanırdı. O pulla yoldaşlarından birinə də kömək edirdi. 3 il bu minvalla universitetdə oxuyub 4-cü il yay fəsli rüsxət olunan vaxt bir neçə yoldaşları ilə Məngilisə gəldi. Sabah açıldı. Bahadır hələ üzün yumamış evviyyəsi qoca övrət Bahadırı çay içməyə çağırdı. Bahadır üzün yuyub çay içməyə getdi. İki stəkan çay içib öz otağına gəldi və qəzetə götürüb oxumağa məşğul oldu. Sonra Yusif gilə getmək üçün hazırlaşıb yola rəvan oldu. Yusif Bahadırı görüb nəhayətdə şad oldu. Yusif Tiflisli məşhur dövlətli erməninin oğluydu. Atası mədəniyyətli olduğuna görə oğlunu da gimnaziyada oxudurdu. Yusif 18 yaşında ikən atası öldü. Çünki Yusif atasının tək oğlu idi, ona görə atasından sonra buna mümkün olmadı ki, elmlərini başa çatdırsın. Bu səbəbə Yusif gimnaziyadan çıxdı. Bir az müddətdən sonra Yusif bir gözəl erməni qızına aşiq olub onu aldı. Bunun övrəti Avropa elmlərindən dadmış bir əqilli övrət idi. İki ildən sonra bunlardan bir qız dünyaya gəldi, adı Səlimə, Salome. 17 yaşında ikən ərə getdi. Səlimənin əri Məngilisdə olurdu. Yusifin Səlimədən başqa bir oğlu və iki qızı var idi. Yusif uşaqlarının içində hamıdan çox kiçik qızı Sonanı istəyirdi. Zira ki, Sona əxlaq və ətvarda hamıdan gözəl bir qız idi. Sona oxumağa 8 yaşından başladı. Sonanın ibtida müəlliməsi nəhayətdə ağıllı və pedagogika elmində qabilə bir övrət idi. Məskurə qız bir neçə vaxtdan sonra Jenski İnstitut adlanan məktəbdə oxuyurdu. Az müddətdə bu qızı ağıl kəmalının səbəbinə müəllimləri nəhayətdə sevirdilər. 15 yaşında firənk və rus dilində azadə danışardı. Bu dillərdən başqa dəxi türkçə yaxşı yazıb oxuyurdu. Öz dilini demək artıqdı. Çox çəkmədi ki, bu qız institutu nişanla qurtardı və ağıl kəmali ilə məşhur olub hər yerdən istəyirdilər ki, onu alsınlar. Amma qız heç kəsə getmək istəmirdi, çünki istəyirdi ki, ömrünü qələm işlətməklə millətinin yolunda çürütsün.
Yusif bir neçə səbəblərə görə Məngilisə gəlib orada mağazaya açdı və yer alıb bir yaxşı ev saldırdı. Payız fəsli Yusifin külfəti Tiflisdən Məngilisə köçdü. Amma nə fayda ki, Məngilisin pis vaxtıydı. Çünki yayda gələnlər hamısı köçmüşdülər. Bundan əlavə ağaçlar yavaş-yavaş solub havanın nəfəsi soyuqlaşmışdı. Sona üçün günlər nəhayətdə qəmgin keçirdi. Bir dost mehribanı yox idi. İti çovğunlardan sonra yaz fəsli gəldi. Məngilis yaşıl məxmərlə bəzəndi və Sonanın ürəyi qəfəsdən çıxan bülbülün ürəyinə bənzədi. Yay aralığa gəlib, xalq yavaş-yavaş Tiflisdən Məngilisə köçdü. Bir az zamanda Sona özü üçün həm söhbət tapdı. Gününü gəh bağlarda, gəh meşələrdə keçirirdi. Məngilisin yay fəsli Sonanın nəhayətdə xoşuna gəldi. Bahadır Yusiflə bir böyük, gözəl bəzənmiş salda bulundular. Bunlar bir-biri ilə şirin söhbətə məşğul idilər. Bahadır hərdən bir ürəyindən bunu keçirirdi. Allah, görəydim o qızı ki, mən oxudacam necə qızdı. Nəzakətli Sona bir saat güzgün qabağında gəh aya bənzər cəmali ilə, gəh donu ilə məşğul idi. Sona elə ki, geyinib hazır oldu, qapının arasından baxdı. Bahadırı görüb öz-özünə dedi, bu mənə tanış surətdir. Bir az keçəndən sonra Sona anası ilə bərabər içəri daxil oldular. Yusif tez yerindən qalxıb bunları adətə görə Bahadırla dost elədi. Bahadır bir özgə halətdə bulundu. Sona dəxi onun halını hiss etdi. Bahadır Sonanın meşədə mərmər döşü açılmış, yaşıl otun üstündə sərilmiş halını nəzərə gətirdi. Gözlərindən ot parıldadı. Sonanın anası Maşu gülə-gülə Bahadıra dedi. Sizinlə dost olmağımıza nəhayətdə şadam. Bəli, bu saat ki sizinlə oturmuşam, ömrümdə gözəl saatlardan biri hesab edirəm. Bahadır deyib Sonaya nəzər yetirdi. Sonanın dəxi bu sözlərdən xoşu gəlib Bahadır tərəfə baş əydi. Söhbət bir az ara verəndən sonra Yusif üzünü Bahadıra tutub dedi. Allah Taala bizim dostluğumuzu həmişəlik etsin və təvəqqə edirəm ki, bu gündən bizə daşınıb, bu üç ay yayı bizim olasız. Bahadır Yusifdən elə ki bu sözləri eşitdi, nəhayətdə şad oldu və Yusifə kamal ədəblə baş əyib dedi. Çox təşəkkür edirəm. Saat 2-də stol nahara hazır oldu. Yusif durub Bahadırı nahar olunan otağa dəvət etdi. Hamısı nahar otağına getdilər. Yusif stolun başında Bahadır sağ tərəfdən və Maşo Sona sol tərəfdən əyləşdilər. Xörək dörd rəngi idi. Stolun üstündə nə ki lazım idi, hamısı hazır olmuşdu. Nahar vaxtında millətlər barəsində bir neçə söhbət oldu. Erməni millətinin barəsində söhbət edəndə Sona ağzını açıb bülbül kimi ötürdü. Nahar xeyləq uzandı. Nahardan sonra Bahadıra bir otaq verdilər ki, orada biraz rahat olsun. Elə ki, saat 6 oldu, Bahadıra qulluqçusu gətirib üzünü yudurtdu. Ondan sonra hamı balkona yığılıb çay aralığa gətirdilər. Yusif çay vaxtı vədə qoydu ki, Bahadır sabahdan daşınsın. Saat 8 olardı ki, çayların qutardılar. Bahadır bunlarla görüşüb öz evinə getdi. O biri günü saat 9-da Sonanın gədəsi Bahadırın qapısında hazır oldu. Bahadır evviyyəsi ilə hesablaşıb şeylərin gədəyə tapışırdı və özü də Sona gilə getdi. Bahadır uzaqdan Sonanı balkonda bunu gözləyən görüb ürəyi iti döyünürdü və Sonanın dəxi rəngi təğyir tapdı. Elə ki Bahadır Sonaya yavuqlaşdı, Sona gülümsünüb ağ əlləri ilə Bahadırın əlindən tutub çəkdi. Bahadır hamısını hiss edirdi. İkisinə də məlum oldu ki, bunlarda məhəbbət əlamətləri var. Sona və Bahadır zala varid oldular. Bu vaxtda Maşo içəri daxil oldu və onun dalınca çay gətirdilər. Çayların içəndən sonra Maşo Bahadır ilə salamlaşıb özgə yeri getdi. Evdə ancaq Sona ilə Bahadır qaldı. Ev qulluqçuları işə və uşaqlar oynamağa məşğul idilər. Söhbətləri bir az ara vermişdi ki, Sona kamal ədəblə Bahadıra dedi. Bu otağa buyurunuz. Bahadır Sonanın dalınca gedib bir gözəl bəzənmiş otağa daxil oldular. Pəncərələrin qabağında cürbəcür güllər və üstündə bülbüllər cəhcə edib öz nəğmələrini oxuyurdular. Otağın bir tərəfində kravat, balışları qut gündən, bir tərəfində də mis, bir neçə stul və əl üzüyan. Sona otağı göstərib dedi. Buranın sizə təəllüqü vardır. Bahadır baş əyib dedi. Təşəkkür edirəm. Bu vaxt gədə gəlib xəbər verdi ki, şeyləri gətiriblər.
Sonra həmin saat şeyləri otağa daşıtdırdı. Sonra ev işinə məşğul idi və Bahadır öz şeylərin yer bəyir edirdi. Xülasə, axşam aralığa gəldi. Bahadır adətə görə ruznaməsini götürüb bir neçə şey yazdı. Elə ki, sabah oldu, sonra fars dilini oxumağa başladı. Bahadır bir neçə həftə danışıqda çox işlənən sözləri ona öyrətdi və sonra kitabdan az-az dərs verirdi. Sonanın səyi çox olmağa görə bir az müddətdə farsça Bahadırın suallarına dəxi cavab verirdi. Bir gün Bahadır millət sözünü bəyan edərkən fikrə gedib ah çəkdi və yavaşdan farsça bunu dedi. Biçarə millətim. Bunu deyib rəngi təğyir tapdı. Sonra bunun sözünü yaxşı eşitməyib sual etdi. Nə üçün siz ah çəkdiniz və nə dediniz? Bahadır biraz fikirdən sonra dedi. Sizə dair bir söz demədim. Ona görə təvəqqə edirəm ki, ürəyinizə bir şey gətirməyəsiz. Xeyr, sizin sözlərinizdən mən özgə bir şey hiss etdim. Təvəqqə edirəm məndən heç bir şey gizlətməyəsiz. Həqiqət, sizə dair bir söz demədim. Bahadır bəy, hərgah indi buyurduğunuz mətləbi mənə aşkar etməsəz, onda dəxi könlüm sizdən dönər. Məlumdur ki, övrətin ürəyi kişininki kimi olmaz. Hərgah deməsəniz, öz canıma ant verirəm. Sona xanım, nə üçün öz canınıza ant verirsiniz? Özünüz yaxşı bilirsiniz ki, hərgah lazımlı söz olsa sizdən gizlətmərəm. O mətləb ki, mən dedim sizə əsla lüzumu yoxdur. Sizin üçün xeyirsizdir. Mən ancaq millət sözünü bəyan edirdim. Hərgah mənim ah çəkməyim sizi şəkkə salır. Təvəqqə edirəm, bu barədə özgə fikirlərə düşməyəsiz, çünki ah çəkmək mənim həmişə adətimdir. Bahadır bəy, təvəqqə edirəm, mətləbdən kənar olmayasız. Nə dediniz və nə üçün ah çəkdiniz? Hamısını mənə bəyan ediniz, çünki bu pünhanlıq məndə bir böyük dərd olar. Sonu xanım, sizdə dərd olunca qoyun məndə olsun. O ah ki çəkdim, mən çəkdim. Millətpərəsli ahıdır ki, həmişə mən çəkirəm. Sizə məlum olsun ki, mən millət sözünü bəyan edirdim. O vaxt öz millətim yadıma düşdü. Sonra bu sözləri eşidib bir az fikrə getdi və dörd ətrafına baxıb gördü ki, heç kəs yoxdur. Yavaşdan Bahadırın əlindən tutub dedi. Nəhayətdə şadam. Çox gözəl ki, iki bir fikirli cavanlar bir yerə düşüblər. Bahadır fikirdəyikən sonra yenə əlindən tutub dedi. Təvəqqə edirəm, bundan sonra bu bavda məndən bir şey gizlətməyəsiz, çünki mən də siz fikirdəyəm. Neçin bəs ah çəkdiniz? Ondan ötəri ki, bizim millət qeyri-millətlərdən daldı qalıb. Bəs buyurun görək, aya, sizin millət yəni necə daldı qalıb? Kitabı əlindən yerə qoyub, sonra Bahadırdan sual elədi. Əzizim Sona xanım, dəxi necə daldı qalmasın? Bir millət ki, dünya elmlərindən qaçaq düşüb. Və elmsiz millət qabağa gedərmi? Getdi zor dünyası. Haqq buyurursuz, amma bu barədə gərəkdir sizin ruhanilər çalışırlar, çünki xalq onlara inanır. Bəli, doğru buyurursuz, xalq ancaq mollalara inanır. Yəni, molla nə desə xalq ona əməl edir. İslamın və millətin evin yıxan bu deyilmi? Müsəlman filosoflarından biri deyir, Məhəmməd Peyğəmbər hazırda öz millətinə nəzər etsə, yəqin qoyduğu dini tanımaz. Bahadır bu sözləri deyib papirosunu yandırdı. Sonra bu sözlərdən sonra bir az fikrə edib dedi. Həqiqətən çox çətin məsələdir. Müsəlman millətinin və ya müsəlman dövlətlərinin hər yerdə tənəzzüldə yaşamaqlarına səbəb nə ola acaba? Məsələn, mən bir neçə filosof inşalarını oxumuşam. Güya İslam özü elmin intişar tapmağına manidir. Bahadır bu sözlərdən sonra sonaya diqqətlə baxıb gülümsündü. Sonu xanım, zahirdə həqiqət belədir, görünür. Fəqət bu məsələyə biraz ehtiyatlı gelişmək lazım gəlir. Hamı millətlərdə ruhanilər bir neçə səbəblərə görə dünya elmlərinə həmişə düşmən olublar. Yəni, tərəqqi yolunu mümkün olan qədər millətin üzünə bağlı qoyublar. Lakin bu məsələdə xristiyan aləmi ilə müsəlman aləmində bir təfavüt görünür. Xristiyan aləmində ruhanilər elmlərə düşmən olublarsa da, fəqət padişahlar və dövlət ruhanilərlə müdam müharibədə bulunublar. Ruhanilər əski qanunlara yapışarkən cəmaatı qaranlıqda saxlamaq istəyiblər. Padişahlar, dövlət isə zamanənin təqazasına görə təzə qanunlar meydana gətirməklə millətin tərəqqisinə çalışıblar. Xristiyan aləmi müdam belə bir müharibədə olarkən özünü ruhanilərin zəncirindən yavaş-yavaş xilas edibdir.
müsəlman aləminə diqqət edərsinizsə, bu müharibəni görməzsiniz. Padşah həm xəlifə olub da, həm dövlətin yol göstərəni. Padşah, xəlifə ya zamanənin ən böyük ruhanisi tərəqqi yolunu cəmatın üzünə qəsdən ya səhvən bağlayıbdır. İndi bu vaxta dək Osmanlı padşahının xəlifə adlanmağı böyük bir dəlildir. Daha açıq söyləyelim. Məxsus insanın mənşətinə, dünyasına dair qanunlar, ibadətə dair olan qanunlarla bir gücdə saxlanıbdır. Xristiyan aləmi haman müharibənin zoruna bu qanunları bilmərrə ayırıbdır. Yəni, xristiyan ağlı müdam tərəqqi yolunda işlərkən, müsəlman ağlı əski qanunlara kifayət edib paslanmışdır. İslamın barəsində məskür bədgüman olanlar demək olar ki, lojik aləmində öz səhvlərini düşünməyirlər. İslam həqiqət tərəqqiyə, yəni elmə düşmən olsaydı, Bəni Abbasilər İspaniyada olan vaxt tərəqqi yolunda bulunmazdılar. Haman ərəblər və haman İslam. Əcəba nə səbəbə o vaxt İslam onların elm yolunda tərəqqilərinə mane olmurdu? Öz uşaqlarını həlak edən, murdar olmuş heyvanların ətin yeyən, oğurluq, quldurluq ilə dolanan, bir Allahın yerinə 1400 bütlərə səcdə edən, əxlaqı büsbütün pozulmuş ərəblərə əcəba nə üçün dini İslam gəldi? Əlbəttə, əxlaqı pozğun millətin əxlaqını düzəltmək üçün, yəni ona tərəqqi yolunu göstərmək üçün. Açıq söyləyəlim. Bir cəmaat üçün müəyyən bir din ortalığa gəlirsə, aman cəmaat səbəb olur, deyilmi? Belə olan surətdə demək olurmu, filan din, filan millətin tənəzzül üçün gəlibdir? Buna bərəks gərək deyilə. Hər din cəmaatın tərəqqisi üçün gəlir. Din gətirən cəmaatın xeyrini əlbəttə nəzərdə tutur. Dini qəbul edib onu intişarına çalışanlar nazik bir nöqtəni anlamaq istəmirlər. Xristiyan dinini intişar edənlər bir Lutherin çıxmağına səbəb olan kimi müsəlman aləmi də öz Lutherini gözləyir. Bu Luther gəlib də deyəcək, İnsan daima tərəqqi yolunda yaşayarkən onun məişəti və ağlı müəyyən, həmişəlik bir qanuna kifayət edə bilməz. Haman bu mətləbi Məhəmməd Peyğəmbər aşkar deyibdir. Yəni, hər bir işi ağla həvalə et. Ağıl nə buyurursa, ona əməl et. Fəqət iki mənsəb bir vücudda olmaq, yəni zikr olunan müharibənin olmamağı bu gözəl və tamam düyünləri açan sözlərin gizlin qalmasına səbəb olub. Sonra Bahadırın bu sözlərindən sonra dedi, Bəli, haqdır, günah din gətirəndə deyil, bəlkə dini intişar edənlərdədir. Bu minvalla Bahadır və sonra hər gün dərsdən sonra bu tövür söhbətlərə ciddi surətdə girişirdilər. Bu nazih mətləblər hər birisinin ürəyinin ən nazih hisli gürşəsində yer edirdi. Gündən günə bunların bir-birinə məhəbbətləri artırdı. Fəqət cürət edib aşkar edə bilmirdilər. Bir neçə saat bir-birini görməsəydilər, hər ikisi qəm dəryasına mübtəla olurdu. Saat olardı 4. Nahardan sonra Bahadır pəncərədə oturub qabağındakı meşəyə tamaş edirdi. Bir tərəfdən otaqdakı bülbüllərin nəğməsi, o biri tərəfdən meşədə axan bulaqların səsi və gərdişin cömərtliyi Bahadıra böyük bir ləzzət verirdi. Nökər içəri daxil olub Bahadıra bir şəxs onu görmək istəyir, dedi. Bahadır dışqarı çıxıb gördü ki, yoldaşı student Alekseydi. Bahadır Alekseyi evə dəvət elədi. Hər ikisi pəncərənin qabağında əyləşib ruzigara tamaş edirdilər. Bir az fikirdən sonra Aleksey Bahadırdan sual elədi. Nə əcəb gəzməyə çıxmırsan? Keyfin biraz nasazdı, deyib cavab verdi. Səbəb? Neçə gündür başım ağrıyır. Tərcüman qəzetəsinin axırıncı nömrəsini oxudun mu? Bəli, oxudum. Osmanlı dilinin barəsində yazdığı haqdır mı? Haqdır. Təəccübdür. Nə üçün təəccüb edirsən? Çünki hər millət bu zamanədə çalışır ki, dilini asına çıxarsın, amma onlar gedə-gedə dillərini dəxidə çətin edirlər. Bəli, bu bir naxoşluqdur ki, bizlərə də keçib. Bizim əhli qələm fikirlərini bu yerə qoyublar ki, inşalarını həmişə fəsahət və bəlağətlə yazsınlar. Çünki sadə türk dili ilə yazılanları nadan hesab edirlər. Aya, görək bu inşaları hamı anlayırmı və cəmaata nəf gətirirmi? Bahadır təbəssüm edib cavab verdi. Sən elə fikir edirsən, bizim əqli qələmin əksəri bir şey inşa edəndə fikirləri o yerdə olur ki, onların əsərlərindən cəmaat mənfəət bərdar olsun? Xeyr,
Yazanlarımızın əksəri ərəb və fars sözlərini bilməkdə hünərlərin göstərmək istəyirlər. Bundan səvayı bu cür dəxi əhli qələm vardır ki, özlərini xalqın nəzərində artıq göstərməkdən ötəri şeirlər düzəldirlər. Bu biçarələr gecədə bir qafiyə düzəldib gözəl vaxtların puç edirlər. Və dəxi bir parası vardır ki, bu xeyirsiz işləri bəs etməyib, müsəlman millətinə dair mədəniyyət və məişət xüsusində bir para lazım olan məsələləri rus qəzetlərində yazırlar. Tayin ki, qeyri-millətdən də afərin eşitsinlər. Sənin sözünün qüvvəti keçən il həmin bu söhbəti Tiflisdə eşitdim. Yəni necə? Keçən il Tiflisdə Bad Kübə adlanan qəsdində oturub nahar eləyirdim. Mən əyləşdiyim otağa 9 nəfər cavan müsəlman gəlib nahar yeməyə məşğul oldular və mədəniyyətdən söhbət eləyirdilər. Onlardan biri o birisinə dedi, De görüm aya, nə məqsudla müsəlman çobanına rusça yazırsan ki, çobanlığı buraxıb elm dalınca geçsin. Yoldaşı cavab verib dedi ki, nə eybi var, qoy qeyri millət də bilsin ki, bizdə də rusça yazanlar var. Çünki bu tövür cavab onun ağlına naqisliyin göstərirdi. Ona görə mən istədim biləm bu kim ola və hərçənd adını dedilər isə də, amma heyfa ki, unutmuşam. Bahadır dəxə fikir edib tapa bilmədi və bir az fikirdən sonra dedi. Bəli, necə ki, əvvəl dediyim, müsəlman arasında bu tövür əhli qələm nəhayətdə çoxdur. Xülasə, saf ürəklə millət yolunda zəhmət çəkənlər çox azdır. Bahadır bu sözləri deyib durub otaqda gəzindi. Bir az fikirdən sonra Aleksey sual elədi. Kəşkül qəzetəsi alırsanmı? Bura gələndən Kəşkülün üzün görməmişəm. Onun həmişə adətidir, 3 ayda bir ya 4 ayda bir çıxır. Günah yalqız onda deyil, günah bizim müsəlmanlardadır ki, biçarəyə kömək etmirlər. Bu danışıqda Yusif içəri daxil olub, məni bağışlayın deyib Bahadıra əl verdi. Sonra Aleksey ilə dost oldular və Aleksey üzün tutub dedi. Xoş gəlibsiz. Aleksey ikramla baş əydi. Nə barədə söhbət edirsiniz? Yusif deyib sual etdi. Söhbətimiz bunların Kəşkül qəzetəsinin barəsindədir. Bu qəzetə ayda bir ya iki dəfə çıxır. Aleksey cavab verib Yusifə diqqətlə baxdı. Doğru buyursunuz deyə Yusif cavab verdi. Biz Tiflisdə olan vaxtlar mənim qızım türk dili oxuyan vaxt istədi ki, aman qəzetəni alsın. Amma sonradan gördüm ki, həqiqət gec-gec çıxır, ona görə almadım. Aleksey cavab verib dedi. Bahadır deməyinə görə günah tək qəzetənin mühərrində deyil və hətta millətdədir. Çünki deyir ki, müsəlman cəmaatı qəzetə yazanlara köməkliyə eləmir. Bəli, haqdır. Hərgah qəzetə işində millətin köməkliyi olmasa iş qabağa getməz. Yusif deyib ayağa durdu. Fəqət onu da deməliyəm, qəzetə verənlərdə də insaf gərəkdir ola. Millət necə kömək etsin ki, qəzetə onun nəzərində yalancı bir şey görünür və bir para mollalar qəzetə oxuyanları uşaq və nadan hesab edirlər. Bahadır dəxi bu sözü deyib qalxdı. Buyurunuz zala, deyib Yusif əli ilə göstərdi. Hamısı zala daxil oldular. Bir az müddətdən sonra Maşo və Sona dəxi gəldilər. Aleksey ilə dost olub hər kəs öz yerində əyləşdi. Aralığa çay gətirdilər. Hamı xamış olandan sonra Yusif dedi. Bəli, Bahadır bəy, otaqdakı söhbətimiz nə yerdə qaldı? Son atasından bu sözləri eşidib Bahadırın üzünə baxdı və söhbət nə barədə olmağın sual elədi. Bizim qəzetələrə diqqət tuturlar. Bahadır başını aşağı salıb cavab verdi. Bahadır bəy, həqiqət diqqət tutulasıdır. Amma biçarə mühərrirlər nə etsinlər ki, müsəlman millətində həmiyyət yoxdur. Sonra bu sözləri deyib Aleksiyə baxdı. Necə yəni həmiyyət yoxdur? Yusif təəccüblə Sonaya baxdı. Sonra atasının cavabına dedi. Məsələn, millətin nəzəri qəzetəyə nəhayətdə həqirdir. Qəzetə onlar üçün artıq və lazımsız bir şeydir. Bir şey ki, lazımsız ola, ona pul verərlərmi? Və cəmaat qəzetəni almayanda biçarə mühərrir nə ilə dolansın və kimin üçün yazsın? Hərgah müsəlman milləti bunu anlaya ki, qəzetə göz açar, insanı qaranlıqdan işıqlığa salar və bilmədiyin bildirər. Əlbəttə onda qəzetəni alan da, kömək edən də çox olar. Və nəinki qəzetə, özgə işlər də bunun kimi. Müsəlman cavanlarında hazırda yazanlar az deyil. Mən hətta bir neçəsini bilirəm ki, biçarələr gözəl-gözəl kitabçalar yazıblar. Lakin pulları olmadığına səbəb bastıra bilmirlər. Millətdə hümmət olsa belə olmaz.
Siz elə bilirsiniz ki, bu qədər erməni millətinin arasındakı kitab var, inşa edənlər özləri bastırırlar. Bizim işimiz başqa, Yusif təbəssüm edib dedi. Biz evlənəndə hərgah uşağımız, qızımız da olmuş olsa, yenə millətin işini unutmuruq. Həmişə bir qədər pul ya kitab bastırmağa, ya məktəblərə və ya kəlisələrə bağışlayırıq. Bəs bunu müsəlmanlar edə bilməzlərmi? Sonra atasına baxıb dedi. Məgər müsəlmandan az mı dövlətdi var? Bu biçarələrin hətta cəmiyyəti xeyriyələr də yoxdur. Xülasə, işləri çox çətindir. Sözlə bunlara qandırmaq mümkün deyil. Gərəkdir ki, bu millət arasında mədəniyyət yayla. Onda özləri anlayarlar, millət nədir, ümmət nədir. Bu minval çay qurtarında aralıqda çox söhbət oldu və sona dəxi verilən suallara layiqincə cavab verirdi. Aleksey Sonanın sözlərinə diqqətlə qulaq verib öz ürəyində deyirdi. Xoş olsun bizim millətin halına ki, bu qanacaqda övrətləri də vardır. Bir az söhbətdən sonra Aleksey mürəxxəs olub öz evinə getdi və Bahadır dəxi öz otağına. Bir azdan sonra Bahadırın yanına gəlib adətə görə akoşkanın qabağında oturdular. Dərsdən sonra Bahadır bu şeiri avazla oxudu. Morğa səyyadə toyəm, ofta deyəm bər dametu, ya bekoş, ya dane de, ya əzqəfəz azad kon. Sənin ovladığın quşam, toruna düşmüşəm, ya öldür, ya dən ver, ya qəfəsdən xilas et. Sonra bu sözləri anlayıb, ürəkdən bir ah çəkib yanaqları od kimi parıldadı. Akoşkadan dışqarı baxıb dedi. Bahadır, bir bax o biçara bülbülə, gül üçün necə yanıqlı cəhcəhlər vurur. Bir nəzər et gülə, necə qönçəsin açıb güya bülbülə deyir. Bu can sənindir, əzizim. Bahadır sonanın işarəsini başa düşdü və cavab verməyə imkanı olmayıb, əyləşib iki əli ilə başını tutub dərin-dərin fikrə getdi. Sonra dəxi Bahadırın əlindən tutub dedi. Bahadır, o nə sirdir ki, insan bir-birindən təfriqə düşübdür? Bahadır sonanın sualına cavab verməyib ancaq dedi. Sona, vaxt olar indi mənə verdiyin sualın barəsində söhbət edərik. Bu sözlərdən sonra ikisi də ixtiyarsız bir-birinin əlini tutdular. Sona yerə baxırdı, Bahadırsa onun üzünə. Bu halda bir neçə dəqiqə sözsüz qaldılar. Lakin əllərinin titrəməyini hər biri hiss edirdi. Bu vaxt qapıdan qulluqçu Sonanı atasının yanına çağırdı. Sona Bahadırın otağından çıxıb getdi. Bahadır dəxi Sonanın axırıncı sualını təkrar edib qəm dəryasına mübtəla oldu. Həqiqət səbəb nədir ki, insan bir-birindən təfriqə düşübdü. Sözləri Bahadırı tövürlü-tövürlü fikirlərə saldı. Avqust ayı aralığa gəldi. Hava soyuqlaşdı. Məngilisə gələn qonaqlar gün-gündən azaldı. Və Bahadır dəxi yavaş-yavaş hazırlaşırdı, gözəl məngilisi ilə ayrılsın. Sonra bunu hiss edirdi və öz-özünə deyirdi. Kəş hər günümüz bir il olaydı. Hərçənd Bahadır üçün Sona ilə ayrılmaq nəhayətdə çətin gəlirdi. Fəqət nə etməli? Lazım idi ki, elmini tez tamam edib azad olsun. Avqust ayının 15-i idi. Bahadır Tiflisdəki yoldaşı Sultandan kağız aldı. Kağızı oxuyub gördü ki, yoldaşları Tiflisdə bunu gözləyirlər. Tayin ki, Rusiyyətə bir yerdə getsinlər. Otaqda heç kəs yox idi. Kağızı oxuyandan sonra Bahadır bir saat fikrə gedib bilmirdi ki, nə etsin. Axırda fikrin dağıdıb başladı yavaş-yavaş şeylərin yığışdırmağa. Sonra qapının arasından bunu yığışırılan görüb tez içəri daxil oldu. Bu nədir, nə edirsiniz deyib Bahadırın əlindən tutdu. Bahadır kağızı göstərdi. Sonra biraz sakit oldu və ürəkdən bir ah çəkib dedi. Görəsən bizim ayrılığımız həmşəlikdir, ya ruzgar bir-birimizlə görüşdürəcəkdir. Ümid varam ki, gələn yay yenə bir-birimizin müsalına yetişək. Sonra dışqarı çıxıb Bahadırın yığışmasını atasına və anasına söylədi. Maşu və Yusif bu əhvalatdan nəhayətdə qəmgin oldular. Bahadır üçün yola lazım olan şeyləri hazır elədilər. Sabahı gün troika qapıda hazır oldu. Bahadırın şeylərin lazımınca yığışdırıb hazır etdilər. Hamı balkona Bahadırı ötürməyə çıxdı. Bəli, vaxt oldu ki, Bahadır hamısı ilə xudafiz edib sevgili sonası ilə ayrıldı. Və sona, kağızınızı gözləyirik deyib, atasını balkonda qoyub Bahadırın otağına tez gəldi və gözlərindən qanlı yaşlar töküb uşaq kimi ağladı. İkinci hissə. Bahadır sonadan ayrılandan sonra
Troika çaparaq əyri-üyrü yollarla qalın meşəli dağın başında bulundu. Bahadır qeyri bir halətdə idi. O üç vers bihuş gedib ancaq troikaçı dağın başında atın cilovunu düzəltmək istəyərkən ayıldı. Gördü ki, sonradan xeyli iraq düşüb. Onun fikrindən quş olmaq keçirdi ki, axırıncı dəfə uçub həm əfkarlı ruhuna və ağlına ləzzət verən sonaya baxsın. Amma nə fayda? Troikaçı atları sürmək istəyəndə Bahadır yavaş biraz deyib troikanı saxlatdı. Bahadırın nəzəri sona olan evə sataşıb bir neçə rüb gözlərini bir nöqtədən çəkmədi və sonra çarəsiz qalıb troikanı sürdürdü. Bahadırın başında min-min fikirlər, tövbə-tövr xəyalət olarkən Piriyot adlanan qalığa yetişdilər. Burada Novruz troikaçı atlara 2 saat yorunuq vermək istədi. Novruz 30 yaşında gödəkboy, canlı oğlan idi. Üzündə gözə sataşan bir eybi yox idi, ancaq üzünün çopuru, gözlərinin pişik gözünə bənzəməyi, burnunun nəhayətdə böyük deşikləri, qulaqlarının qoz yarpağı dək sallanmağı insanın nəzərin biraz məşğul edirdi. Bahadır üzünü məngilis olan tərəfə tutub ürəkdən bir ah çəkdi. Gördü sona ilə bunun arasında uca dağlar, qalın meşələr var. Əlləri qoynunda 2 saat qoz ağacının altında dərin fikirdə gəh gəzirdə gəh otururdu. Qalıqda bunlardan və qalıq yiyəsindən başqa heç kəs yox idi. Gün yavaş-yavaş batmaqda idi və nazik yel əsirdi. Quşlar yuvalarında oturub dimdiklərin təmizləyirdilər. Səs səmir yox idi, ancaq hərdən bir zorba həyəti tühürürdü. Troikaçının ağa əyləsin vaxtı səsi Bahadırın fikrini dağıtdı. Bahadır troikaya oturdu və troikaçı atlara fişt edib istəyirdi ki, sürsün, birdən qabaqlarına çapar çıxıb soruşdu. Hara gedirsiz? Tiflisə, Bahadır başını qaldırıb cavab verdi. Bu vaxt mən sizə məsləhət görmürəm, gedəsiz. Nə səbəbə? Uca səslə Novruz xəbər aldı. Ondan ötəri ki, dünən axşam periyoddan 3 verst o yana qaçaqlar 10 nəfər adam soyublar. Bizə dəyməzlər. İstər istəməz Novruz cavab verdi. Özünüz bilərsiz, ancaq bu axşam vaxtı sizə məsləhət görmürəm. Novruz istəyir datları sürsün. Bahadır biraz fikirdən sonra dedi ki, səbr etməli, bəlkə bir xəbər çıxa. Ağa, qorxma, hər yer qaçaqlar dünən adamları soyublar, bugün bu yolda olmazlar. İndi görəsən qorxularının hansı cəhənnəmə itiblər. Novruz deyib Bahadırdan cavab gözlədi. Yox, hər işdə səbr lazımdır. Deyib Bahadır troikadan düşdü. Bu gecə burada qalmağımız məsləhətdir. Səhər gecədən yola düşərik. Atları aç. Bu vaxt qalıq yiyəsi İvan bunların darvazada dayanmalarını görüb sual etdi. Niyə getmirsiz? İvan səbəbini bilib Bahadıra dedi. Ağa, mən də məsləhət görmürəm ki, bu vaxt gedəsiz. Yaxşı olar bu gecə qalasız, sabah gecədən gedərsiz. Bəlkə səhərədək bir xəbər çıxa. Novruz çarəsiz qalıb atları açdı. Bahadır yatmaq üçün İvandan yer istədi. İvan göy-göz, saqqalı ağarmış, üzü çil, uca boy, arıq, buna görə çox qonaq sevən qoca Rus idi. İvan Bahadırın təvəqqəsinə görə bir balaca otaq açdı. Otaqçığın bir tərəfində su qabı, bir tərəfində balaca taxt, üstündə samandan döşəkcə, illərlə üzü yuyulmamış balış. Taxtın qabağında üç ayaqlı miz, üstü bıçaq ilə cızmaqara çəkilmiş, mizin yanında bir ayağı sınmış kürsü, taxtın üstündə yarım arşın hündürlüyü, bir qarış eni pəncərə. İki şüşəli, qurum və tozbaşmış pəncərədə bir neçə hörümçək və milçək ölüsü və balaca çıraq. Şişəsini qara his basmış və piltəsi neçə günlərlə kəsilməmiş. İvan otağı göstərib getdi. Bahadır taxtın üstə yıxılıb fikrə getdi. Qaçaqların xəbəri, təzə otaqçanın tər tövrü sonanın fikrini çəkməyə mani oldu. Bundan savayı Bahadırı incidən oldu ki, vaxtında gedib Tiflisə çatmayacaq. Bahadır bu fikirdəyikən İvan qapını açıb əlində samavar, üstündə mis çaynik, 2 fincan, bir neçə qənd qırığı çayrı daxil oldu və dedi. Ağa, yoldan gəlibsiz, yorulubsuz, durun bir çay için. Bu sözlər Bahadırın fikirlərini dağıtdı. Çox razıyam deyib Bahadır başını balışdan qaldırdı. Hərçənd yemək və içmək Bahadırın fikrindən keçmirdi, amma hazır samavara şad olub bir fincan çay içməyə razılıq verdi. İvan 2 fincanı da çayla doldurdu. Birin Bahadırın qabağına, o birisin öz qabağına qoyub dedi. Ağa, buyurun için. Görürəm yorulubsuz, çay yorunuğunuzu aparar. Bu sözlərdən sonra İvan başladı xortuldatmağa. Bahadır bir fincan içənə dək İvan 5 fincan xortuldatdı.
Bahadır ise iki fincan güclə içib İvana razılıq elədi. Bu vaxt İvan 11-ci fincan içirdi və tər üzündən yağış dəyik tökürdü. İvan Bahadıra dillə cavab verə bilməyib baş əydi və başını əyən vaxt, çünki gözləri Bahadırda idi, fincanın yarısı dizinə töküldü. İvan fincanın sanını unutdu. Samavardan su damcı-damcı gəlirdi ki, İvan çaydan əl çəkdi. Sonra cibindən trubkasını çıxardıb tüstülətdi və Bahadıra nəzər yetirib sual etdi. Siz nə millətsiz? Mən müsəlmanam deyib Bahadır da papirosunu yandırdı. Bu vaxta dək İvan Bahadırla rusca danışırdı. İvan Bahadırın müsəlman olmağını bilib başladı türkçə söyləməyə. İvan türkçə çox yaxşı danışırdı. Bahadır bunun danışmağına təəccüb edib soruşdu. Siz türkçə harda öyrənibsiz? Bu yavuqda çox müsəlman kəndi var. Onlarla bizim işimiz çox olmağına görə türkçə öyrənmişəm. İvan bunu deyib trubkasını boşaltdı və başını aşağı dikib dedi. Sizin müsəlmanlar yaxşı dolanmırlar. Necə? Bahadır soruşub başını əli ilə tutdu. Dəxi necə olacaqdı? Peşələrə uğurluq, quldurluq olub. Nə Allahdan qorxuları var, nə padişahdan. Bəli, gərəkdir bunlara tərbiyə verilə. İvan görükür Bahadırın mətləbini anlamadı və ikinci dəfə trubkasını doldurmaq istəyəndə çöldə qeyluqal düşdü. İvan tez dişqarı çıxıb gördü ki, bir neçə çapar öz böyükləri ilə həyətdə danışırlar. Bahadır səbir etməyib otaqdan çıxdı. Bu vaxt çaparın böyüyü gülə-gülə İvana deyirdi. Qaçaqları qovduq Sarvan mahalına tərəf. Sonra gözdən itdilər. Bahadırın, yol qorxulu deyil ki, sualına çaparbaşı cavab verdi. Xeyr, hər gəc deyir, siz bu aydınlıq gecədə gedə bilərsiniz və bir çapar sizə verə bilərəm. Bahadır çox sağ ol deyib Novruzu səslədi. Novruz səs vermədi. Bahadır atlar bağlanan yeri gedib gördü ki, Novruz xoruldayır. Bahadır və İvan Novruzu çətinliyi ilə yuxudan oyatdılar. Novruz gözlərini ovuşdura-ovuşdura dedi. Nə var, nə istəyirsiniz? Bahadırın dur troykanı qoş sözünə Novruz göyə baxıb dedi. Ağa hələ tezdir, səhərə çox qalıb. İvanın Novruz, Novruz səsi Novruzu yuxudan ayıltdı və əhvalatdan xəbərdar olub getdi atların yanına. Bahadır İvanın qulluğuna layiq ona pul bağışlayıb çox razılıq elədi. Yarım saatdan sonra troyka hazır oldu. Novruz, ağa buyurun hazıram deyib Bahadıra səsləndi. Bahadır İvanla və çaparbaşı ilə salamatlaşıb troykaya əyləşdi. Novruz çaparı troykanın yanında görüb ürəkləndi və atlara bərkdən öz qaydası ilə fişt edib yola düşdülər. Yolun iki tərəfində meşə, aydınlıq gecə. Təkərlərin səsi, atların ayaqlarının tappıltısı meşələrə səs salırdı. Bahadır dərin-dərin fikirdə ikən Novruz dodağının altında oxuyurdu. Çünki yol başı yuxarı idi. Ona görə Novruz atları yavaş-yavaş sürüb özünə xoş gələn nəğmələrdən oxudu. Bunun bayatıları Bahadırın dərdini dəxi də artırırdı. Novruz Bahadırı qəmgin görüb dedi. Ağa, nə üçün fikir edirsən? Yoxsa qaçaqlardan qorxursan? Qorxma, indi bu yolda olmazlar. Və bir də qalığa yaxınlaşmışıq. Qaçaqlardan qorxmuram, ancaq fikir edirəm ki, bu evi yıxılmışlar nə peşədi ki, özlərini qəbul eləyiblər. Ayağa, elə demə, mən bunları heç qınamıram. Bunların qaçaq olmaqlarına çox səbəb var. Görükür, çoxsu acılığından qaçaqlıq eləyir. Xeyr, ağa, hamısının evində bir parça çörək var, ancaq bunları bu yola qoyan bizim böyüklərimizdir. Və hamıdan baş səbəb arvaddır, arvad. Necə arvad? Belə ki, bu evlər yıxılmışlar, bir-birinin nişanlısını qaçırdılar. Bu bir adətdir düşüb bizim aramıza. Yenə qızın kəbini kəsilməmiş olsa bir şeydir. Amma bu evlər yıxılmışlar, kəbinli-kəbinli qızları qaçırdılar. Əlbəttə, bu tövr işlərdən sonra əvvəlki nişanlısı dəli olub dağıdaşa düşür və başlayır düşməndən əvəz almağa. Bu yazığa yemək lazımdır. Ona görə görürsən, sənin mənim kimi adamları soyub onunla donunacaq edir. Əkşi, nə deyirsən? Kəbinli qızı da qaçırtmaq olarmı? Nə üçün şikayət eləmirlər? Bəs qazı və qeyri-mollalar nədən ötürü təyin olunublar? Ah, ağa, kim kimədir? Mollalarımızın da xarabı çıxıb. Odur, bir ay bundan qabaq bizim kənddən biri kəbinli qızı qaçırdı və apardı özgə kəndə. Orada mollaya pul basıb kəbinin kəstirdi. Sonra molla eşidəndə dedi ki, mən bilmirdim qız özgəyə kəbinliydi ya yox. Deyir, qız özü razılıq verdi. Sonra iş getdi Tiflisə, oğlanın atası Tiflisə gedib gəlməkdən həlak oldu. Nə üçün? Nə bilim, deyir gedirsən qazının yanına, deyir sabah.
Sabah gedirsən deyir yazmışam yuxarı. Yuxarı gedirsən deyir sabah. Sabah gedirsən deyir nə ki lazımdır eləyirik. Axırda yazıq bizar olub gəldi kəndə. Sənin canın üçün yazığı Tiflisdə necə incitmişdilərsə, hamı mollalara böyük axunddan başlamış kiçiyinə də ağzından gələn deyirdi. Heç şey edə bilməzlər. Onların borcudur şəriyyətlə iş görələr. Axı onlar yazı poz edənə də iş işdən keçir. Odur, keçən yaz mənim başıma da bir iş gəldi. Ancaq mən tək olduğuma görə və bir də dava sevməyən olduğuma düz getdim Tiflisə, böyük axundun yanına. Ağzıma açıb dərdimi demək istəyirdim, qoymadı deməyə. Dedi ki, o qazının işidir. Əvvəl qoy oradan yazsınlar. Getdim yerinə də məlum etdim. İndi bir ildən çox da arvadımı əlimdən alıblar. Bu vaxta dək bir xəbər yoxdur. Mən də sonra gördüm ki, düşmənimlə bacarmayacağım, arvadın kəbinin geri edib işdən əl çəkdim. Amma düşmənim 4 ay Tiflisə getdi gəldi. Özü də pullu adamın oğluydu. Mən də işi duydum. Bilmərə əl çəkdim. Ah, ağa, azmı belə iş olur? Azmı belə dərtlərə yanan var? Hərgah mənim də arxam olsaydı, indi mən də bir fəstay çıxartmamışdım. İndi o tərəfdən də, bu tərəfdən də bir neçəsi qızıl gülləyə qurban olmuşdu. Novruz bu sözləri deyib ürəkdən ah çəkdi və atları sürdü. Novruzun ah sözü Bahadırın qəlbində dərin-dərin yer elədi. Bu ah sözü biçare Novruzun gücsüz, pulsuz olmağına və qeyrilərinin bir insaf, bir mürvət, bir qeyrət və bir həyə olmaqlarına, öz mənsəblərinə layiq olmayan, dünya mənfəətindən ötəri şəriəti satanlara işarə idi. Bahadır bu fikirləri başından keçirdərkən, Bili Duxan adlanan qalığa yetişdilər. Bahadırın təvəqqəsinə görə Novruz bu qalıqda atları açmadı. Saat 6-da Qocur adlanan qalığa çatdılar. Qocurda bir saat yorunuq almaq üçün düşdülər. Çapar bunları Qocurda qoyub geri qayıtdı. Bahadır salamat gəlməklərinə və qaçaqların üzünü görmədiyinə nəhayətdə şad oldu. Qocurdan Tiflisi görəndə Bahadırın ürəyi qısıldı. Çünki getdikcə sevgili dostundan irax düşürdü. Novruz troykanı hazırlayıb yola düşdülər. Saat 10-da Tiflisə varid oldular. Bahadır Bakı adlanan qəsdinə düşdü. Novruz öz haqqını alıb bir çox razılıq edib Bahadırdan ayrıldı. Bahadır paltarını dəyişib qəsdindən çıxdı ki, yoldaşını axtarsın. Tiflisdə gəzdiyin adamı tapmaq istəsən, gərək Qalovski prospekt adlanan küçəyə çıxasan. Bahadır bu fikirlə ora üz qoydu. Bir az Qalovskidə dolanarkən yoldaşı student Sultana rast gəldi. İki yoldaş 3 ay bir-birin görməyib, indi rast gəlməklərinə çox şad oldular. Bunlar bir-birinin əhvalına xəbərdar olandan sonra hər ikisi Bakı qəsdinə gəldilər. Bahadır papiros yandırıb Sultandan soruşdu. Rəfiqim, de görüm bu ayı necə keçirdin? Pis keçmədi. İyun ayım burada keçirdim deyib Sultan divanın üstünə uzandı. Yəqin çox istiydi. Mən bir elə isti hiss eləmədim. Ondan ötəri ki, səhərdən axşama da evdə otururdum. Ancaq axşamlar çıxıb bağlara gedirdim. Və hərdən bir təzə aşnalarım çay içməyə aparırdılar. Təzə dostların kimdir? Yoxsa elə dost oldun? Hə? Bəs necə? Bir dəfə evlərində nahar dəx etmişəm. Qızını gördün mü? Əsil məqsudum o deyildi mi? Nə tövürdü, yaxşıdır mı? Zahirdə burnundan savayı bir eybi yoxdur, amma... Hə, necə amma, de görüm sən mənim canım. Doğrusu Bahadır, mən qızdan bir şey anlamadım. Heyf o yeddilə ki, insuda zəhmət çəkib dərs oxuyub. Sultanın söhbəti Bahadıra xoş gəldi və yavuğa gəlib əlini Sultanın çiyninə qoydu və dedi. Söylə, söylə görüm, səninə xəbər çoxdur. Sən mən gilisə gedəndə dedin mi, o qızı mən gərək görəm? Hə, de qulaq ver. Bir məclisdə rast gəlib atası ilə dost oldum. Bununla biraz mədəniyyətdən söhbət edəndən sonra görünür, xoşuna gəlmişəm. Özü mədəniyyət dadmayıbsa da ancaq müsəlmana mədəniyyət vacib olmağını söylədi. Biraz söhbətdən sonra mən ona dedim. Mən çox şadam ki, siz nəinki bu fikirdəsiz və hətta eşitmişəm qızınıza da lazım olan tərbiyəni veribsiz. Bunu deyəndə dostumun ağzı açıldı. Başladı qızın tərif eləməyə. Xülasə, axırda ürəyindən bu keçdi ki, qızımı görməsən onun tərbiyəsini nəzərə gətirə bilməzsən. Bu fikrim mənə bildirib, məni öz evinə çay içməyə dəvət elədi. Mən buna çox şad olub söz verdim ki, sabah qulluğunda hazır olum. O biri gün dostum gilə getdim. Evləri hardadır? A kişi, nəyinə lazımdır? Sən mənim canım de. Aşağı orta çalıda bu tərəfə.
Hə, yaxşı, söylə. Dəxi nə? O bir gün getdim, kişi qabağıma çıxıb məni zala apardı. Bir az söhbət eləyəndən sonra məni nahar otağına dəvət elədi. Bir övrət qabağımıza çıxdı. Bu mənim övrətimdir, dedi. Aşna oldum. Evinin səliqəsinə söz yoxdur. Hər şey Avropa qaydası ilə. Bəli, bir az söhbətdən sonra çay ortalığa gəldi. Mən başladım dostumun övrətini tərif eləməyə ki, bizim müsəlman övrətlərindən belə övrət az tapılar ki, qızına lazım olan tərbiyəni verə. Bunu demişdim. Övrətin ağzı köpüklənmiş açıldı, nə açıldı? Başladı mən belə, atam belə, qızım belə. Doğrudur, dedi. Tiflisdə bir neçə adamın qızları oxuyub qurtarıbdır, amma mənim qızım kimi hələ qurtaran olmayıb. Bunu deyib əli ilə divarda asılmış kağızı göstərdi və dedi. Bunu yaxşı qurtarmağına görə veriblər və bir də... Burada kişi övrətin sözünü kəsib dedi. Xeyr, bu şəhadətnaməni hamıdan yaxşı qurtarmağına görə veriblər. Övrəti kişinin sözünü təsdiq edib başladı. Heç bilirsiniz, oxumağını o qədər səy etməmişik ki, nə qədər musiqiyə və tansa. Bizim bir dostumuz var, famili də yadımdan çıxdı. Kişi, Aleksandr İvaniç deyib övrətin yadına saldı. Hə, bax, Aleksandr İvaniçin qonaqlığı var idi. Bizi də çağırmışdılar. Beşi də kurs qurtarmış qız var idi. Amma elə ki, bizim qız başlayırdı tansı, hamısının ağızları açığa qalırdı. Kişi yenə övrətin sözünü ağzında qoyub dedi. Bəs onu deyirsən, neçə gərə brava brava dedilər. Bu sözlərdən sonra qapı açılıb tərifi Asimana çıxmış Nazənin daxil oldu. Mən ayağa durub baş əydim və sonra bir-birimizə əl verdik. Qız mənə məğrurluqla baxdı. Bununla belə mən dedim. Çox şadam ki, müsəlmanda da sizin kimi qızlar var. Mənim bu sözlərimə mersi deyib başladı məndən rusca danışmağa. Bəs burnunda nə eybi var? Bahadır soruşub papirosun yandırdı. Burnu biraz ortadan qalxmışdı. Yaxşı, sonra? Dəxinə sonra? Bəli, bununla söhbətə başladıq. Mən türkçə sual edirdim, qız mənə rusca cavab verirdi. Qız mənlə danışdıqca ər-övrət bir-birinə baxıb ləzzət aparırdılar. Mənim elmlərdən hansı xoşunuza gəlir sualıma qız frenk dili deyib məndən soruşdu. Siz frenkçə bilirsinizmi? Cavab verdim ki, bəli. Qız başladı söhbəti frenkçə. Bir az söhbətdən sonra zarafatça frenk dilində soruşdum ki, ərə getmək istəyirmi və nə mənsəb sahibinə getmək istəyir? Cavab verdi ki, hamdan artıq əfsərə. Bu sözdən sonra başımdan od parıldadı. Çünki bunlar ilə dost olmamışdan müqəddəm oxumuş Tiflis qızlarının barəsində çox şey eşitmişdim. Və qız bu sözləri deyəndən sonra dəxi şəkkim qalmadı. Mənim sözümə, doğrudur, bizim qızlar oxuyurlar, amma gələcək zindəganlığa da gərək hazırlaşsınlar. Yəni uşaqlara tərbiyə vermək, ev işlərini görmək gələcək ananın borcudur. Anası cavab verdi ki, xeyr, bizim qız əlini isti sudan soyuq suya vurmaz. Ərə gedəndə el adama verəcəm ki, evdə heç şey eləməsin. Uşaqlardan ötəri ayrı qorluqçu saxlasın, ev işlərindən ötəri də bir ayrısın. Qızı da anasının sözlərini təsdiq edəndə doğrusu mən səbir etmədim. Hazırlaşırdım getməyə, ancaq gah övrətin və gah ərinin tərifi məni bir ixtiyar saxlayırdı. Axırda fürsət tapıb dedim. Siz gərək çalışasınız ki, qeyrilər də qızlarını oxumağa versinlər, ona görə lazımdır ki, onlarla əlaqəniz ola. Ta qızınızın tərbiyəsini görüb onlar da qızlarını qoyalar oxumağa. Gör, övrət mənə nə cavab verdi. Biz, dedi, doğrusu hər adamla durub otura bilmirik. Qızım da bu vaxtı da Tiflisdə heç bir qızla dostluq eləyə bilmir. Ondan ötəri ki, onlar nə oturmaqların bilirlər, nə də durmaqların. Və bir də layiq deyil ki, belə mədəniyyətli qız elə adamlarla durub otursun. Axırda mənim, türkçə yazmaq, oxumaq bilirsinizmi? Sualıma qız cavab verdi ki, türk dili nədir ki, ona gözəl vaxtımı çürüdüm və nəyə lazımdır? Bu sözlər mənim qanımı dəxi də xarab edib, davam gətirə bilmədim. Xudafiz deyib çıxdım. Sultan bu sözlərdən sonra Bahadıra baxıb onun bu barədə sözün gözlədi. Bəs belə. Bahadır fikrə gedib dedi. Gör bir sən özün türk qız olasan, öz dilini bəyənməyəsən. Özün türk övrət olasan, 20 il bundan müqəddəm sadə türk külfətindən çıxasan, indi... Türk qızları ancaq əfsərə getməkdən və ya firəh dilin bilməkdən ötəri və öz dilini, millətini düşmən tutmaqdan ötəri mədəniyyətin dalınca gedirlərsə, heç getməsələr yaxşıdır.
Bahadır fikrə gedib durdu otaqda gəzməyə. Belə fikirdə Sultan başladı. Bir bu qız deyil. Tiflisdə və qeyri yerlərdə oxumuş qızların əksəri məişətə və zindəganlığa bu tövr baxırlar. Sultan sözün qutarıb Bahadıra nəzər yetirdi. Bahadır isə Sultanın sözləri dərin-dərin fikir apardı. Bahadır öz sonasını yadına salıb. Afərin millət dedi. Sultan bunun sözlərin yaxşı başa düşməyib dedi. Ah, millətin evi yıxılıb. Hər millətin qabağa getməyinə bahis əvvəl övrətdir. İndi bu tövr nəzərli qızlardan biz nə gözləyək? Bunlar gələcəkdə ana olacaqlar. Biçarə türk balalarına nə tərbiyə verəcəklər? Əlbəttə, uşaqlar təmiz olacaqlar. Hər bir ədəb öyrənəcəklər, biləcəklər, tans öyrənəcəklər. Frençə donquldanacaqlar. Amma öz dilləri nəinki bilməyəcəklər və hətta istəməyəcəklər bilsinlər. Çünki türk madonnaları tərbiyəni elə verəcəklər. Bəli, Bahadır cavab verdi. Bir dilin qədrin millət o vaxt bilir ki, haman dildə yazılan inşalar millətin həm bədəninə və həm ruhuna tərbiyə versin. Və bir dilin o vaxt qiyməti olar ki, o dili təlim verənlərdə qeyrət, insaf ola. Məktəblərimizə baxırsan, 100 ildən qalma qayda qanunla dərs verirlər. İnşa yazanlarımıza baxırsan, əlfazlar o qədər gözlərin kör edib ki, əsl məqsudi yaddan unudublar. Və bir neçəsi dəxi öz hissiyatın qeyri dildə qələmə gətirir. Bunlardan sual etməli ki, ey ağlını nə yerə sərf etmək bilməyən biçarələr. Xitayi millət üçün türk dilində yazmağın nə mənfəəti? Həkim azara görə gərək dava versin, yoxsa bu meymun əməlini sevənlər fikir edirlər öz biməna, puç yazdıqları inşalar hər iki tərəfdən afərin alsınlar. Naxoşun ruhunu təmizləməkdənsə qarnını təmizləyirlər. Yazdığınız inşalara bu yazıq millətdən afərin gözləməyin, çünki millət nə qədər kör olmuş olsa başını dəyən topuzu hiss edər. Bu sözdən sonra Bahadır ah edib fikrə getdi. Sultan Bahadırı yavuq gedib dedi. Bu barədə söhbətimiz çox olacaq. Hələ qulaq az gör ruhanilərimiz nə edirlər? Onlar ilə də mi dost oldun? Bəs nə? Sən hüzur-i şəriflərinə gedib onları tanıyıbsan. Amma mən o müqəddəs cənabların üzlərini görməmiş tanımışam. Bahadır bunu deyib qoyun cibindən dəftərçəsini çıxardıb sultana göstərdi və dedi. Yolda yazmışam, pis xətt düşübdü. İnşallah Peterburqa gedəndə bir neçə yerin düzəldib verirəm oxuyarsan. Burada yaxşı oldu ki, bir oğlanla dost oldum deyib Sultan dəftərçəni Bahadıra qaytardı. Amma oğlan söz verdi ki, Tiflisdə hər nə əhvalat olsa yazsın. Sözündən belə görükür, özü də türkçə yazır və hətta deyirdi. Tiflis müsəlmanlarının barəsində bir əhvalat yazıbdı. Hər halda bu oğlan bizə lazım olacaq. Əlbəttə, Bahadır deyib oğlanın adını soruşdu. S deyib Sultan cavab verdi. Bu vaxt qapı açıldı. Qəstin qulluqçusu samovar gətirdi. Bahadır çaynika çay salıb, qoydu samovarın üstə və sonra sultana və özünə çay tökə-tökə sual etdi. Görükür, vaxtını boş yerə keçirtməyibsən. Mən haçan vaxtımı boş yerə keçirtmişəm? Sultan, öz aramızda keçəl millətin söhbətini eləyəndə qulaqlarını tuturdun. Amma indi görürəm millətə bir növ nisbətləri olan adamları özünə axtarıb tapırsan. Bahadır, sən məni başdan tənbəl hesab edib mənə qeyri nəzərlə baxırdın. Sən fikir edirdin, mən əsla öz millətimlə əlaqəmi kəsmişəm. Səhvsən. Yadından unudubsan, bir gün türkçə yazmaq barəsində söhbət oldu. Sən az qaldın, mənimlə dalışasan. Doğrudur. O vaxt sən mənə deyirdin, vaxtını əbəs yerə keçirmə, bir şey yaz. Amma mən fikir edirdim ki, bir mənim yazmağımdan nə olacaq və mənim inşallarıma kim diqqət edəcək? Fikir edirdim. Çox yaxşı, yazdım, kim oxuyacaqdı? Amma indi fikrimi dəyişmişəm. Düşmüşəm sən düşən dərdə. Necə? İndi ancaq anlamışam. Millətin fikrin biz çəkməyəndə bəs kim çəkəcək? Biz yazmayanda kim yazacaq? Bəs belə, Bahadır deyib sultanın boynundan qucaqladı. İndi bildim ki, qeyrət meydanında tək deyiləm. Bir fikirli qardaşım, millətimiz bir haldadır ki, bir balaca nağıl da yazsan, böyük iş etmiş kimisən. Ancaq yazan şəxs gərək xalqın diqqətindən qorxmasın. Mərdanə hər sözü açıq desin. Qardaşı olmuş olsa da. O ki, qaldı bir para adamlara ki, əllərindən bir şey gəlməyib, arada söz gəzirən övrətlər kimi həsədlərindən partlayıb zurnalarını bərn edirlər, onlara qulaq asmamalı.
Bu tövür şəxslər hər millətdə var. Onlar axırda özlərinə layiq olan mərtəbəni tapırlar. İnandırıram səni, çoxu bu misal adamlardan qorxub öz məlumatların gizlədir. Budur, Tiflis. Azmı burada mədəniyyətli müsəlman cavanlar var, nə üçün bir iş görmürlər? Mənim nəzərimə burada mədəniyyətli müsəlman azdır. Mən bir neçəsi ilə aşina oldum. Hər gəh bunların fikirlərini və zindəganlığa nəzərlərini bilsən, qanın xarab olar. Bunların barəsində vaxtında danışarıq. Ancaq sənə xəbər verim Gəncədən. Həqiqət, kağız yazmışdın Hacı kəndə gedəcəm. Getdin mi? Getdim. Bir həftədən çox orada qaldım. Ondan sonra gəlib Gəncədə bir həftə qalıb getdim Şirvana. Gəncədə Avropa qəsdinə düşüb, ə bəyin barəsində əhval pürsən oldum. Mənə dedilər ki, şəhərdədir. Bu xəbərə çox şad oldum. Ondan ötəri ki, Gəncədə ondan savayı yavuq dostum yoxdur. Əlimi yumuşdum. Qapçı gəldi ki, sizi xəbər alırlar. Buna təəccüb elədim. Fikir etdim ki, məni burada əbəydən başqa heç kəs tanımır və o da tezliklə hardan biləcəkdi. Xülasə qapçıya dedim, buyursun. Mən bunu deməkdə qapı açılıb əbəy daxil oldu. Mən həqiqət belə rast gəlməyimizə inanmırdım. Ancaq sonradan məlum oldu ki, özgə adam axtarırmış. Taxtada mənim adım görüb tapıbdı. Bir az söhbətdən sonra rəfiqim mənə dedi ki, A-F şəhərdədir. Gərək onun yanına gedi. Bu xəbərə mən şad oldum, çünki eşitmişdim ki, A-F çox qeyrətli müsəlman hesab olunur. Çayımızı içib qəsdindən çıxdıq, fayton götürüb getdik. Zənci çəkdi, qulluqçu çıxıb dedi ki, ağa bu saat gələcəkdir, buyurun əyləşin. Getdik otağa. Otağı hələ nəzərdən keçirməmişdim, rəfiqim dedi. Arıq gəlir. Mən əvvəl bunun sözlərini anlamadım. Amma sonra elə ki, gözlədiyimiz evin sahibi gəldi, bildim ki, əbəy zarafatla deyirmiş, arıq. Bəli, necə arıq? Üç sən köhlükdə. Xülasə, bundan görüşdük. Sözündən belə görünür ki, mənim Gəncəyə gəlməyimə çox şad olub. Afının sözündən belə məlum oldu ki, Gəncənin mərifətli müsəlmanları hələ qəflət yuxusundadır. Amma cəmaatı tərbiyədən qaçaq deyil və mərifətli cavanların yatmaqları və ruhanilərin bir neçəsinin millət işinə qarışmaqları ümumi işləri ləngidir. Sonra bildim ki, keçən il orada böyük məscidin yanında müsəlmanlar bir məktəb binası qoymuşlar. Üsul-i cədidlə həm türkcə, həm də rusca dərs deyirmişlər. Ancaq sonradan bir neçə avamın körlüğuna görə və qeyri-məktəbdarların həsədi ilə məktəb pozulur. Əsl səbəb bu olub ki, türk müəllimi sünniymiş. Sonra bir məclisdə həqiqət türk müəlliminin müəllimlikdə mahir olduğunu eşitdim. Görünür, çox zəhmət çəkirmiş, hətta 2-3 ay məvacibsiz dərs deyirmiş. Çünki məktəb adına yığılan pulu udurmuşlar. Xülasə, A-F türk müəllimindən çox razılıq elədi. O dedi, nə etmək, avamla hələ çətindir dava etmək. Allah insaf versin bizim ruhanilərə. Onlar bir avamlarla bir olublar. 5-6 qanacaqlı adam bunların qabağında nə edəcək? Yenə qəzetimiz olsa, bunlarla da dava mümkündür, amma nə fayda? Doğrusu, Afanın bu sözləri mənim xoşuma gəldi, çünki bu sözləri ürəkdən deyirdi. Sözlərindən və üzündən məlum olurdu ki, qeyrət təzə rəfiqimi boğur. Axırda mənə söz verdi ki, hər gəh qışda Gəncədə qalmağı olsa, Gəncə müsəlmanlarının barəsində bir neçə əhvalat yazsın. Söhbətimiz çox çəkdi. Axırda Afı vədəmizi nahara alıb məni məsləhət gördü ki, böyük axundun yanına gedim. Mən razı oldum. Nahara deyə xahiş etdim ki, axundu ziyarət edim. Əbəy axundun hücrəsini göstərib dedi ki, axundla söhbət edəndə qiraətxananın da barəsində danışın. Yolda bildim ki, 2 ildir istəyirlər qiraətxana açmağa, ancaq axundun iltifat nəzəri olmadığına görə iş düz gətirmir. Bəli, bəli. Getdim Cənab-ı Axundun hüzuri şərifinə. Çəhmələrimi çıxartdım və salam verib ədəblə dəvə kimi qapının ağzında diz üstə çöydüm. Əmmaməli 3 nəfər adam oturmuşdu. Ona görə əvvəl bilmədim onların hansı Cənab Axunddur. İsmin sual edib əmmaməsi balaca olan böyük ağ əmmaməliyə işarə etdi. Bəli, Cənab Axund, xoş üzlü, qırmızı saqqal, unutmuşam sarı saqqal, yəni ki, qırmızı. Axund əlində kağız yazırdı və çünki əlindən yeri qoymaq istəmirdi, ona görə bildim ki, çox lazımlı kağız yazır.
Mən başladım ki, Peterburqdan gəlmişəm. Özümə vacib bildim ki, cənabınızın hüzuru şərəfinə gəlim. Zəhmət çəkibsiz deyib, axın gözünün biri ilə mənə nəzər etdi. Və sonra yenə başladı yazmağa. Qeyrimollalar da əllərində hərə bir kağız yazırdı. Söhbəti mən başladım məktəbdən. Hər mətləbdən sonra cənab axundun tənbəlliyi tutmaya bəli deyirdi. Görünür, biçarə o qədər ərəb sözləri məxrəcdən işlədir ki, yazıq bəli kəlməsini də ərəb sözü edib boğazına əbəs yerə zəhmət verirdi. Məktəb barəsində mənə cavab vermədi, ancaq bəli və xeyirlə mənim suallarımı rədd edirdi. Doğrusu, axundun bu tövr hərəkəti mənə xoş gəlmədi. Çünki fikir elədim ki, ya cənab axud mənim sözlərimi anlamır, yəni ki, istəyir ki, mən başından tez rədd olum. Həqiqət dizlərim də ağrıyırdı. Xülasə, kör peşman axunda ədəblə xudafiz deyib çıxdım. Dizlərimin ağrısından bir neçə addım axsadım. Bəs axunda bir şey demədin? Mən olsaydım axunda balaca nəsiyyət eləyərdim. Bahadır deyib durdu hirsli gəzməyə. Nə deyəydim? Xülasə gəldim qəstinə, gördüm, əbəy oturub məni gözləyir. Maciranı ona nəql elədim. O az qaldı gülməkdən qəşş eləsin və sonra getdi fikrə. Bunlarda nəinki millət qeyrəti yoxdur, hətta din qeyrəti də. Nəzərinizə çatdı mı məscidin minarələri neçə ildir dağılıb tökülüb, amma bu vaxtı dək qayırmayırlar. Məscidin az mı pulu var? Nəyə məsrəf olunur? Ancaq özləri bilirlər. Biraz söhbətdən sonra əbəy dedi ki, nahara getməyin vaxtıdır. Bəli, gəldi Afıqilə. Əhvalatı ona nəql etdim. Sözlərim görükür, ona çox əsər etdi. Sultan sözlərin qurtarmamışdı, qəstin qulluqçu içəri daxil olub Bahadırdan başpurt istədi. Bahadır çamadanını açıb başpurt verdi. Sonra Bahadırın fikrinə düşdü ki, Sonaya kağız yazsın. Tez açıq kart gətirdirib yazdı. Kimə yazırsan? Deyib Sultan Bahadırdan soruşdu. Bahadır kağızı yazıb qurtarandan sonra dedi. Bu kağızı bir qıza yazıram ki, yayda mənim ruhuma ləzzət veribdir, bədənimə yox, ruhuma. Ruh sözünü diqqətlə deməkdə məqsudum odur ki, özgə fikirlərə düşməyəsən. Kim ola? Təəccüblə Sultan soruşdu. Kim ola? Məgər dillə vəsf etmək mümkündür mü? Al dəftərçəni oxu, gör necə qızdı. Gör heç yarım saat bundan müqəddəm söylədiyim oxumuş qızlara oxşayışı var mı? Gör bunun bir dırnağın bayaq söylədiyin qızlara dəyişərsən mi? Millət qeyrəti istəyirsən onda, əsl kəmal istəyirsən onda, bizimkilər... Necə ki dedin, 7-8 il zəhmət çəkib elm oxuyurlar, ondan ötəri tans öyrənsinlər, öz dillərini unutsunlar və ərə də gedəndə ancaq əfsərə. Tfu deyib Bahadır papirosun yandırdı və sonra sultandan sual elədi. Bəs Bad Kübəyə gedə bilmədin? Nə qədər çalışdımsa mümkün olmadı, amma Allah qoysa gələninə tövr olsa gedəcəm. Çünki yaxşı xəbərlər gəri orada olsun. Bəli. Hər bir barədə Bad Kübənin əhvalatı qeyri şəhərlərdən artıq raxdır. Amma ümidim var ki, yaya da orada xəbər olsun. Çünki bayaq dediyim qız qışda ora gedəcək və öz hissiyatın söz veribdir ki, yazsın. Tiflisdə Sarı Paşanın barəsində bir neçə əhvalat eşitdim. Görünür, özünü Bad Kübədə yaxşı düzəldibdir. Hə, Sarı Paşa bir özgə paşa deyirlər olub. Mən də çox şey eşitmişəm, amma inandırıram səni, eşidilən əhvalatlara inanmıram. Çünki 14 il bundan müqəddəm Peterburqa gələndə eşitdin ki, nələr söylüyürdü. Mümkündürmü bu tövr mədəniyyətli şəxs sonra mənfəətindən ötürü məişətə və zindəganlığa olan təmiz nəzərin pula satsın? Amma deyirlər. Bahadır sözün qutarmamışdı, qulluqçu poçxanadan gəlib xəbər gətirdi ki, poçt var. Bahadır və Sultan tez geyinib poçxanaya getdilər. Sultan o gün getdiklərini qeyri yoldaşlarına məlum etdi. Axşam saat 8-də o biri gün ikisi də poçxanada hazır oldular. Saat 9-da Tiflisdən Qafqaz yolu ilə Peterburqa üz qoydular. Bahadır gedəndən sonra Sona heç yerə çıxmırdı. Atası, anası bir yerə qonaq gedən vaxt Sonanı da istəyirdilər aparsınlar, lakin Sona keyfim yoxdur deyib həmişə evdə yalqız qalırdı. Sona Bahadırdan sonra yalqızlığı çox sevirdi. Vaxtını kitablar arxasında keçirdirdi. 2 saat oxumağa məşğul olurdusa, 1 saat da oxuduğu şeyi öz-özünə təhlil edirdi. Bu məsələdə Bahadırın fikri nə ola? Bu əqidə Bahadırın əqidəsinə müvafiqmi ya yox? Bu tövr sualları verib Bahadırın əvəzinə özü cavab verirdi.
Hər bir işində Bahadırın əksinə baxıb onun fikrini soruşurdu. Axırda Bahadırın əksindən bir balaca əks çəkdirib örtülü medalyonun içinə döşündən astı. Fəqət medalyonun içində nə olduğunu evdə heç kim bilmirdi. Sonanın atası və anası Bahadır ilə Sonanın arasında olan məhəbbətə qeyri bir nəzərlə baxırdılar. Bunlar fikir edirdilər. Bahadır Sonanı sevir, çünki Sonanın əxlaq, ətvarı, əqli, əqidəsi Bahadıra xoş gəlir. Sona Bahadırı sevir, çünki Bahadır nəhayətdə mülayim, ağıllı, qeyrətli, insaflı, ürəyi təmiz bir cavandır. Bahadırın müsəlman, Sonanın xristiyan olmağı Yusifi və Maşonu təşvişə salmırdı. Ata və ana qeyri bir şey fikirlərini gətirməzdilər və qeyri bir fikirdə olmağa da bir bəhanə yox idi. İki növ cavan həmə vaxt bir-biri ilə qardaş-bacı kimi rəftar edirdilər. Əcəba, qardaş və bacı arasında olan təmiz məhəbbət iki növ cavanın arasında ola bilməzdimi? İnsan insanı sevmək, bir-birinə məhəbbət bağlamaq təbiidir. Bir qızın bir oğlana olan ruhani məhəbbətinə təəccüb etməlimi? Həqiqət, axır vaxtı dəyib Bahadırın Sonaya və Sonanın Bahadıra olan ruhani məhəbbətlərində şək yox idi. Hətta ikisi də çoxluca romanlar oxuyarkən öz-özlərinə deyirdilər. Bizim məhəbbətimiz qeyri bir məhəbbətdir. Haman romanlarda özlərini görmürdülər. Bir növ sevinirdilər, şadlanırdılar. Yox, belə bir təmiz, saf məhəbbət heç kimdə görünmür fikrində olarkən hər ikisi öz aləmində qeyrilərinə məğrurluqla baxardılar və hər adama elə bir ali məhəbbətin barəsində nəql etmək istəyirdilər. Fəqət belə bir fikirdə olarkən təhlikdə hər biri və aləmində bir sualdan xilas ola bilmirdilər. Bahadır fikir edirdi. Mən sona kimi bir vücuda ehtiyacım olmağını düşünürəm. Mən həmişə istərdim məni bir adam təmiz məhəbbətlə, var qüvvətlə sevsin, məni anlasın. Mənim əqidəmdə mənə yoldaş olsun. Sözsüz, feilsiz mənim ruhum nə hiss etməyini düşünsün. Belə bir vücudu mən tapdım. Sona haman aradığım vücud. Mən artıq dərəcədə xoşbəxtim, deyilmi? Sona da təkidlə həmin bu fikirləri başından keçirərkən, mən artıq dərəcədə xoşbəxtim, deyilmi sualını öz-özünə verirdi. Fəqət hər ikisi xoşbəxtim, deyilmi sözlərini deyib bir az da fikrə gedirdilər. Başlarına ixtiyarsız qeyri bir fikir də gəlirdi. Mən artıq dərəcədə xoşbəxtim sözlərindən sonra daha bizə bir şey də gərəkmi sualı bunları rahat qoymurdu. Bu sualı hər ikisi özündən kənar etmək istəyirdi, var qüvvətləri ilə. Daha bizə bir şey də gərəkmi sözlərini özlərindən qovurdular. Lakin ixtiyarsız bu sözlər yenə də fikirlərinə gəlirdi. Hətta bir gün Bahadır bu sözləri bilmərrə özündən rədd etmək üçün istədi bir bəhanə ilə mənzilin dəyişsin. Ancaq gündə gəlib dərslərin versin, getsin. Sonra öz-özünə dedi, Əcəba, məndə o qədər qüvvəti qəlb olmadımı ki, belə fikirləri özümdən kənar edəm? Sonra isə belə bu sözləri meydana gətirən romanları daha oxumurdu. Roman əvəzinə filosofiya kitabları oxuyurdu. Bu minval Bahadır və Sona öz nəfslərin boğmağa çalışırdılar. Hərdən bir yenə belə fikirlərə düşüb gəh qızarardılar, gəh bir-birin görəndə yerə baxırdılar. Heç bir şeyi bir-birindən pünhan saxlaya bilmirdilər. Fəqət nə isə bu məsələni aça bilmirdilər. Bundan belə təhlikdə bu fikirlər bunları rahat qoymurdu. Bahadırın ixtiyarsız dilinə gələn məzkur şeiri, Sonanın ixtiyarsız dediyi nəsirdir insanlar bir-birindən təfriqə düşüblər sözləri, bunların pünhan fikirlərini bir-birinə aşkar etdi. Daha bizə bir şeydə mi gərəkdi? Sözləri ayrılandan sonra daha artıq bunları narahat edirdi. Bahadır Sonanın əksini həmişə qoynunda gəzdirib onunla təsəlli taparkən, Sona da Bahadırın əksini ufacıq çəkdirib medalyonda döşündən asardı. Bir gecə Sona Bahadırın barəsində çox fikirdə ikən yerində uzandığı yerdə medalyonu açıb əksə baxırdı. Başına dürlü-dürlü fikirlər gəlib sonra yuxuya getdi. Medalyon isə açıq qaldı. Anası Maşo adətə görə Sonanın otağına gecədə neçə dəfə gələrdi baxardı. Sonanı üstü açıq yatmış görsə, üstün örtərdi. Bu gecədə Maşo Sonanın yatacaq otağına gəlib, onu döşü açıq yatmış gördü. Döşündə isə medalyonu açıq görüb, içindəki əks kimin olmağını istədi bilsin. Lampanı yavuq gətirib, Bahadırın əksi olmağını gördü. Maşo tez Sonanın otağından çıxıb pərişən halda, iki əlləri üzündə Yusif olan otağa getdi və Yusifin taxtında əyləşib ixtiyarsız ağladı. Nə oldu sənə?
Yusif taxtından sıçrayıb Maşanın əlindən tutdu. Maşa gözlərin silə-silə gördüyünü nəql elədi. Bir az sükutdan sonra Yusif dedi. Cavanlıqdır, zərər yoxdur. Onlar bir-birini çox sevir. Mən onların barəsində heç vaxt bədgüman olmaram. İkisi də ağıllı, kəmallı cavanlardır. Mən də bədgüman olmuram. Fəqət işin aqibəti məni təşvişə salıb. Maşo deyib fikrə getdi. Qorxma, Yusif deyib uzandı. Hər halda sabah açıq-açığına Sona ilə söhbət etmək olar. Maşo bu sözlərdən sonra bir az rahat oldu, uzandı və bir az fikirdən sonra yuxuya getdi. Səhər sonra yuxudan ayılıb medalyonu açıq gördü. Tez bağladı. Anam gördüm ya yox fikri bunu narahat edirdi. Bununla belə özünə söz verdi ki, hər gəh bu barədə söz açılsa, Bahadıra olan məhəbbətini açıq-açığına söyləsin. Səhər sonra çay vaxtı adəti üzrə anasını öpdü. Ancaq anası tərəfdən bir növ soyuqluq hiss elədi. Bu soyuqluq Sonanı şübhəyə saldı. Fəqət bir söz söyləməyib çayını içdi və sonra öz otağına getdi. Anası isə onun dalınca gedib bilməyirdi nə tövr söhbət açsın. Sonra bunu haləti görüb soruşdu. Anacan, sənin ürəyində bir söz olmağını düşünürəm. Nə istəyirsən, soruş deyərəm. Maşo Sonanın boynundan qucaqlayıb dedi. Sevgili qızım, sən bilirsən ki, mən və atan səni nəhayət dərəcədə sevirik. Sən ali oxumuş bir qız, əlbəttə çox şey bizdən yaxşı bilirsən. Biz sənin uğrunda can verməyə hazır olduğumuz halda sənin ürəyində olan dərdi, başındakı fikirləri bilmək istəyirik. İxtiyarım var. Deyə də bilərsən, deməyə də. Anacan, açıq söylə. Mən hamı suallara cavab verirəm. Yoxsa gecə medalyonun içindəki əksi gördün, hə? Doğrudur, qızım, gördüm və bu əhvalat məni biraz təşvişə salıbdı. Sonra bu sözləri eşitcək ucadan ağladı və anasının boynunu qucaqlayıb dedi. Nə edim, sevirəm. Mən Bahadırı sevirəm. Anacığım, bu yolda mənim elmim, qanacağım iş görmür. Məhəbbətin müqabilində ağlım çaşır. Ah, sevgili anacığım, bir yol göstər. Mən bu vaxta dək məhəbbətimi pünhanda bəsləyirdim, fəqət indi söz açıldı. Mən şadam. Ürəyimdəki sözləri deməyə yol açıldı. Bahadır isə bu vaxta dək ona nə dərəcədə məhəbbət bağladığımı bilmir. Burada ikən bu hissiyatımı ondan gizlədirdim. İndi bu ayrılıq məhəbbətimi birə on artırıbdı. Ah, sevgili anacığım, bağışla məni, nə edim? Sonra bu sözləri deyib anasının qucağına yıxıldı və uca səslə ağladı. Sevgili qızım, rahat ol, ağlama. Mən səni anlayıram. Mən özüm məhəbbətin oduna yanmışam. Fəqət mənim atana olan məhəbbətimin çarəsi tapıldı. Mən atana getdim. Sizin məhəbbətinizin çarəsini görmürəm. Qızım, sən ağıllı, kəmallı, millətini, dinini sevən bir qız, Bahadır isə millətini nəhayət dərəcədə sevən bir oğlan. Nə tövr etməli? Mən özüm də çaşıram. Məni də çaşdıran bu məsələdir, deyib sonra gözlərini sildi. Bəs nə tövr etmək? Ah, sevgili anacığım, bu məsələdə analığı unut, mənimlə yoldaş ol. Mənə yol göstər. Məni başımdakı qara fikirlərdən xilas elə. Maşo, odur, atan gəli, deyib dışqarı çıxdı və sonra iki əlləri ilə üzün tutub taxtın üstünə yıxıldı. Yusif Maşodan hamı əhvalatı bilib, dərin fikirlərə düşərkən öz cavanlığını yadına saldı. Sonanın bu hərəkətinə heç təəccüb etmədi. Fəqət bunu da çaşdıran Bahadırın müsəlman və Sonanın xristiyan olmaq məsələsi idi. Yusif əvvəllər hətta fikir edərdi. Nə yaxşı olardı ki, Sonanın gələcək yoldaşı Bahadır kimi ağıllı, təmiz, saf ürəkli bir cavan olaydı. Həqiqət, ər və övrət Bahadırda nəinki bir eyib tapmırdılar, hətta onu sevirdilər. Ancaq Bahadırın müsəlman olmağı bunlarla Bahadırın arasında uçurum dərə kimi bir şey meydana gətirirdi. Ata və ana gecə gündüz fikir edib müəyyən bir nöqtəyə gələ bilmirdilər. Ona görə də Sonaya bir yol göstərə bilmədilər. Bununla belə Bahadırın Peterburqdan bir kağızı Sonaya gəldi. Bahadır kağızında yazmışdı. Əzizim Sona xanım, başımdakı min-min fikirlərin hansından başlamaq? Bugünə dək gördüyüm adamlardan mı, ya gəzdiyim yerlərdən mi? Və ya xeyr, ancaq öz hissiyatımı söyləyim. Əvət, xanım əfəndi, ancaq öz hissiyatımı söyləyim. Qəribə bir halətdir. Mən sizinlə bir yerdə, bir otaqda zindəyanlıq edərkən, başımda olan min-min fikirlərimi, bütün vücudumu istiraba salan hisslərimi əcəba nə üçün söyləyə bilmirdim?
Yox, xanım əfəndi. Səhv etdim, söylüyordum. Fəqət dilsiz. Hər bir hərəkətimlə sizə olan məhəbbətimi bildirirdim. Əlinizi əlimə alıb fikir edirdim. Qolumdakı minlərcə his damarları mənim məhəbbətimdən sizə xəbər verirdilər, deyilmi? Mən sizin əlinizi tutanda bu halətdə olurdum. Yəni, sizin qollarınızdakı his damarları sizin hissiyatınızı mənə həzin-həzin söylüyordu. Əliniz əlimdəykən tam fikirlərinizi, hislərinizi oxuyurdum. Siz də mənim kimi, deyilmi? Biz bir-birimizin əlini gəh sıxırdıq, gəh dumar edirdik. Hər birinin ayrı bir mənası olmağını sözsüz düşünürdük. Ah, nə gözəl halət, nə gözəl hissiyat. Dilə ehtiyacımız yox idi. Qələmə də həmçinin. İndi isə dilə və qələmə böyük ehtiyacımız olmağını hiss edirəm. Başımdakı min-min fikirləri nə vasitə ilə sizə bildirmək? Əliniz əlimdə olsaydı, əlinizi bir sıxmaqla hamı fikirlərimi, hissiyatımı bildirərdim. Gözləriniz gözlərimə baxsaydı, hazır yazdığım sözləri oxuyardınız. İndi isə heç bir müəssər deyil. Hazır bu kağızdan, mürəkkəbdən və qələmdən başqa bir əlacım yoxdur. Bunlar da gözlərimin və əllərimin əvəzini verməyəcəyini düşünürəm. O bir ayrı aləm, bu bir qeyri aləm. Nə isə ayrılığa tab gətirə bilmədiyimi hiss edirəm. Bir dəqiqə sizi fəramış edə bilməyirəm. Hər gün, hər saat sizinlə söhbət edirəm. Bir iş edirəm, dərhal sizi gözümün qabağında görürəm. Görüb də güya soruşuram, bu iş sizcə nə tövür gərəkdə ola? Hər bir feilim, qövlüm, hissiyatım sizə bağlıdır. Mən tam vücudumla sizə təəllüq tapmağımı düşünürəm. Bununla belə, nəsirdir insanlar bir-birindən təfriqə düşüblər sözlərinizin, mənə dəhşətli bir kölgə olmağında hiss edirəm. Bu kölgədən mən qorxuram. Harda olsam, nə söyləsəm, bu sözlər fikrimə gəlirsə, əhvalım büsbütün dəyişir. Başımdan od parlayır, ürəyim istirafda döyünərək, istəyirəm tam vücudumla bu kölgəni özümdən rədd edim. İstəyirəm açıq-açığına bağıram, bəsdir, məni rahat qoy. Mən bağırmaq istərkən haman dəhşətli kölgə daha artıq qüvvətlə mənə yavuqlaşır. Məni hər tərəfdən qara bulud alan kimi bürüyür, nəfəsimi tənkləşdirir, ildırım çaxan kimi çaxır. Nə sirdi insanlar bir-birindən təfriqə düşüblər. Sözləri bir arşın boyunda qara taxtanın üstünə təbaşirlə yazılmış nəzərimə gəlir. Mən hirsli haman yazıları o taxtanın üstündən silirəm. Mən sildikcə daha zorba, daha aşkar xətlə yazılmış görünür. Mən taxtanı var qüvvətimlə yox etməyə çalışıram, sındırıram. Nə sirdir insanlar bir-birindən təfriqə düşüblər, sözləri havada yazılmış görünür. Nə üçün bu sözləri siz meydana gətirdiniz? Nə üçün bu sözləri əllərimiz bir-birinə tutan vaxt dediniz? Qeyri bir vaxtda, qeyri bir halətdə bu sözləri desəydiniz, ola bilsin ki, belə təsiri olmayıydı. Fəqət indi sözlər deyilibdi. İndi bu sözlər məndən, mən sözlərdən ayrıla bilmirəm. Nə üçün bu sözləri deyəndə əlimi sıxdınız və gözlərinizi yumdunuz? Sizin sözləriniz hərəkətinizə müvafiq olub mənə, güya dediniz, mən tam vücudumla sevirəm. Mən tam vücudumla sizinki olmaq istəyirəm. Fəqət bizi bir şey uzaqlaşdırır. Bizi bir-birimizdən təfriqə salır. Müsəlman, xristiyanlıq bizim aramızda uçurum bir dərə ixtira edir. Sözlərinizə belə məna verməkdə səhv etməmişəm zənn edirəm. Səhv edə də bilmərəm, çünki həmin dəqiqə mən də bu fikirdə idim. Mən istəyirdim deyəm, siz məndən cürətli olub məni qabaqladınız. Qabaqlayıb da məni daha artıq məhəbbətə mübtəla etdiniz. Mənim bütün vücudum, bədənim, ağlım, ruhum hamısı sizə təəllüq tapır. Həyatım həyatınıza bağlıdır. Xanım əfəndi, mən ancaq cəmalınıza aşıq olsaydım, mənim üçün şübhə yeri qalardı. Yox, cəmalınızı sevirəm də ruhunuzu, ağlınızı daha artıq dərəcədə sevirəm. Mən özümü sizin bir hissəniz bilirəm. Əcəba, necə ola bilər ki, bizi uçurum dərələr ayıra? Əcəba, bu uçurum dərələri biz insanlar düzəldibsə, onları məhv etmək bizim ixtiyarımızda deyilmi? Nə üçün mən müsəlman, siz xristiyan, qeyrisi yəhudi və ya bütpərəs adlansınlar? Nə üçün bu insanlar sonradan düzəlmiş dürlü-dürlü qanunlara sitayiş etsinlər? Təbii mi? Yox. Təbii, qanun hamı insanlar üçün bir gərəkdə ola. Hamı insanlar bir nöqtəyə gərəkdə yeriş etsinlər. Bu nöqtədə isə hürriyyət, məhəbbət aləmidir. Mən sizi sevirəm, siz də məni.
Yox sevmək olmaz qanunu varsa, mən tam vücudumla bu qanunu məhv etməyə çalışıram. Müsəlman, xristiyan, yəhudi və bütpərəst nə olmağını anlamıram və istəmirəm də anlamaq. Ah, sevgili Sona xanım, mən millətimi sevirəm, çünki anamı sevirəm. Mən hamı dinləri və din gətirənləri sevirəm, çünki hamısının əsl məqsudi insanları qaranlıqdan işıqlığa çıxarmaq olubdur. Hamı dinlər vaxtında insanları zəmanəyə müvafiq yaxşı yola dəvət ediblər. Yəni, ümumi bir nöqtə yeriş etmək üçün hazırlayıblar. Peyğəmbərlər gəliblər, heç vaxt deməyiblər. Biz İslam, Xristiyanlıq düzəltmək üçün gəlmişik. Hamısı, biz insanları düz yola dəvət edirik, deyiblər. Məqsəd bir, yol bir. Əcəba, nə üçün insanlar bir-birindən təfriqə düşüblər? Səbəb. Səbəb ağlımızın naqisliyi. Biz əsl mətləbi əldən buraxıb, cüzi qanunlara sitayiş etmişik. Biz Allahı buraxıb, min Allaha səcd edirik. Fəqət əsl mətləbi anlayanlar birləşirlər, qonuşurlar və məhəbbət nə olmağını düşünürlər. İşdə biz də bu dərəcədə bulunuruqsa, məhəbbətimiz tələb edən qanunlara sitayiş etməliyik, deyilmi? Bahadır. Sona bu kağız Bahadırdan olmağını dərhal bildi. Tez otağına gedib qapını örtdü və əlləri titrəyə-titrəyə kağızı açıb oxudu. Hər bir sözə mətləbə diqqət edib yenə də oxudu. Bir az fikrə gedib üçüncü dəfə kağız oxudu. Sonra ah Rəbbim deyib taxtın üstünə yıxıldı. Bu vaxt Maşo içəri daxil oldu. Sonra kağızı mizin üstünə qoymuşdu. Maşo Sonanın bu halını görüb bir az təşvişə düşdü. Sonra tez ayağa durub mizə tərəf getmək istədi ki, kağızı götürsün, kağız isə Maşonun əlində idi. Bu kağız Bahadırdandımı? Maşo sual elədi. Bəli, Bahadırdandı deyib sonra başını aşağı saldı və bir az fikirdən sonra dedi. Anacığım, sən də və atam da bu kağızı oxuyunuz. Məni bu vaxta dəh rahatsız edən suallara mən bu kağızda cavab tapıram. Bəlkə siz də tapasız. Mən sizdən heç bir şey gizlətmək istəmirəm, çünki sizi çox sevirəm. Sizin ruhunuza əziyyət vermək istəmirəm. Fəqət nə edim? Sevirəm. Mən Bahadırı sevirəm. Bu kağız mənim tamam şübhələrimi dağıtdı. Gizli nöqtələr aşkar etdi. Açılmayan düyünlər açdı. Bundan əvvəl ikimizin arasında görünən uçurum dərələr indi mənim üçün görünmürlər. Mən insan, o insan. Bizi ölümdən savaya hansı bir qüvvə ayırə bilər? Qızım, nə söyləyirsən, mən düşünmürəm. Ah, anacığım, oxuyunuz kağızı düşünərsiz. Bəlkə mən səhv edirəm. Atamla bir yerdə oxuyunuz, məsləhət ediniz. Mən sizin razılığınızla iş görmək istəyirəm. Mən sizi çox istəyirəm, siz də məni. Siz hazır ağlınıza tabisiz, mən isə ürəyimə. Ağlım ürəyimlə bir çox zaman müharibədə bulundular. Ürəyim ağlıma güc gətirdi. Hazır bu işdə ağlım iş görməyir. Yaxşı qızım, rahat ol. Atanla bu barədə söhbət edərəm, deyib Maşo otaqdan çıxdı. Sonra yenə taxta yıxılıb Bahadırın kağızını əzbər oxuyurdu. Yusif evə gəlib Maşonun halını xeyli pərişan gördü. Maşo kağızı Yusifə göstərib dedi. Daha yatmaq vaxtı deyil, gərəkdir bir incam çəkək, yoxsa qız özünü həlak edər. Yusif kağızı diqqətlə oxuyub dedi. Mən hər çi fikir edirəm, bir şey çıxmır. Sonanı çağır bura özü ilə söhbət eləyim. Bizim özümüz Bahadırı çox sevirik, nə eybi var? Bahadır ağıllı, kəmallı bir oğlandı. Onun üçün hansı bir məsəbə olmağın təfavütü yoxdur. Bu əqidədə olmaq kağızından məlum edir. Ona görə hər gəl xristiyanlığı qəbul edərsə, biz böyük şadlıqla onu qəbul edərik. Ah, sevgili atacığım, mən təvəqqi edirəm belə məsələni heç ortaya gətirməmək. Mən heç vaxt elə sözləri demərəm və razıla olmaram Bahadıra deyilsin. Nə üçün Bahadır xristiyan olsun və yəyin ki, nə səbəbə mən müsəlman olam? Bizi xristiyanlıq mı və ya müsəlmanlıq mı bir-birimizə yavuq edir? Yəyin ki, özgə bir şey? Yox, qızım, elə deyil. Hər halda biz bir millətin hissəsi hesab olunuruq. Bu millətə dair müəyyən bir yol və ya bir adət var. Biz haman adətlərə bərəks hərəkət edəriksə, bizə ayrı bir nəzərlə baxarlar. Bizi cəmaatımız özündən hesab etməz. Sən millətini sevirsən, onun uğrunda can qoymağa hazırsan. Razı olarsan mı, haman millət səni özündən kənar etsin? Bəs Bahadırın millətdən kənar olmağına necə razı olmaq? Qızım, mənim sənə olan məhəbbətim hər şeyi qəbul etməyə vadar edərdi.
Mən sizin məhəbbətinizə mani olmazdım, ixtiyarım da yoxdur və yenə də olmuram. Fəqət bunu demək istəyirəm. Bahadırın və sənin fəlsəfənizdən millətin xəbəri yoxdur. Təhlikdə fəlsəfəniz gözəldə olmuş olsa, cəmaat haman fəlsəfənizə nifrətlə baxacaqdır. Cəmaatın fəlsəfəsi müəyyən qanunlar və ata-babalarımızın adətləridir, qızım. Atacığım, sözləriniz haqdır. Millət, cəmaat ümumilikdə bizim fəlsəfəyə nifrət nəzəri ilə baxacaqdır. Bunu yaxşı düşünürəm. Bəs nə etməli? Mən çaşıram. Millətimdən uzaq düşmək istəmirəm. Mən ömrümü millət yolunda sərf etməyə hazıram. Onu sevirəm. Bahadırı da sevirəm. Bahadır buradayıkən belə şeylər fikrimdən keçməyirdi. Bəlkə bu ayrılıq səmərəsidir. Bəlkə bir yerdə olsaq və yəni ki, birlikdə məsləhət etsək, özgə bir nöqtəyə gələrik, bilmirəm. Başım işləmir. Fikrim dağınıqdır. Əhvalım pərişandır. Bahadırın sözləri və əqidəsi haqqdır. Cəmaata, millətə dair dediyiniz sözlər də diqqətsiz qoymaq olmaz. Özgə bir yol, qeyri bir çarə yoxmu, sevgili atacığım? Yusif xeyli fikirdən sonra dedi. Qızım, mənim başıma bir fikir gəlir. Səninlə bir yerdə Peterburqa gedək. Bahadırla bir yerdə söyləşək. Bəlkə birlikdə bir çarə taparıq. Bu sözləri Yusif hələ qurtarmamışdı, sonanın qara buluda bənzər üzü açıldı. Ucadan güldü və atasının boynunu qucaqlayıb öpdü. Ah, sevgili atacığım, nə yaxşı və gözəl fikirdir, mən razıyam. Bu sözlərdən sonra sevgili anacığım deyib maşının qucağına düşdü. Siz də atamın fikrinə şəriksizmi? Bu fikir mənim başımda var idi. Mən Bahadırın nəcibliyinə, kəmalına ümid bağlayıb yəqin edirdim birlikdə çarə tapılar. Yaxşı, hazırlaşaq, iki gündən sonra gedərik, Yusif deyib yerindən durdu. Sonra şadlığından gəh atasını, gəh anasını öpürdü. Balaca uşaqlar kimi atılıb düşürdü. Peterburqa yetmək məsələsi sonanın əhvalını büsbütün dəyişdi. Sevindiyindən bilmirdi nə etsin. Gəh anası ilə zarafat edirdi, gəh qulluqçularla, gəh şax-şax gülürdü, gəh güldüyü zaman gözlərindən şadlıq yaşı gəlirdi. İşin aqibəti nə olmağını fikir etməzdi. Bir Bahadırı görmək, onunla söhbət etmək, onunla bir yerdə oturub dərin-dərin fikrə getmək, yoldaşlı mühüm məsələləri müzakirə etmək. Ancaq belə fikirlər sonanı məşğul edirdi. Yusif isə ancaq bu görüşməyin barəsində fikir edirdi. Nə tövr iş görmək, Bahadıra nə demək, nə məsləhət etmək, Bahadır filan söz deyərsə nə cavab vermək? Maşonun müəyyən bir fikri yox idi. Ümidini Allaha bağlayıb ürəkdən hər gün övcəvanın halına yanırdı. Getmək vaxtı araya gəldi. Sona və Yusif yola lazım olan şeyləri hazır edib Troika'ya mindilər. Maşo bunlar ilə öpüşü bağladı. Anacığım, ağlama. Sona deyib anasının boynundan qucaqladı. Tez əhvalatı yazaram. Troika yola düşdü. Fəqət Troika'nın zınqrovu qəmgin bir səs verirdi. Bahadır kağızına cavab gözləyirdi. Sona bunun sözlərinə şərik olacaqmı? Bunun əqidəsinə rəy verəcəkmi? Yoxsa uçurum dərələr ortalığa gələcək? Bu fikirləri başından keçirərkən Bahadır hərdən bir belə bir atəşli kağız göndərməyindən peşman olardı. Sona millətini nəhayətdə sevən bir cavan, sona ata və anasına artıq dərəcədə məhəbbət bağlamış bir qız. Bu uçurum dərələri keçə biləcəkmi? Keçərsə atasına, anasına əziyyət olmazmı? Bunlar məni öz övladları kimi sevirdilər. Mənə hər dürlü yaxşılıqlar edirdilər. Məni təmiz, saf ürəkli, əmin adam bilib qızlarım mənə tapşırmışdılar. Öz hissiyatını, məhəbbətini açıq-açığına sonaya yazmaq sonanı rahatsız edəcəkdir. Qeyri bir fikirləri salacaqdır. Mənim bir kimsəm yox. Atam anam qəbirdə, mənim halıma yanan, mənim dərdimə qalan yox. Mənə nə olursa olsun, heç kim əziyyət olmayacaq. Sona isə atasının, anasının əziz, pərvəriş edilmiş qızı. Sona belə bir yaxşı, gözəl külfətin işığı. Sonanın qəmi, ümumi külfət qəmi. Sonanın bədbəxtliyi, ata-anasının bədbəxtliyi. Yəqin ki, sona məhəbbətin pünhan saxlaya bilməyəcəkdir. Bu məhəbbətin aşkar olmağı atasının və anasının rahatsız olmağına şəksiz səbəb olacaqdı. Ah, nə üçün mən belə bir atəşli kağız yazdım? Nə üçün belə bir ali təbiətli validələrin ruhlarına əziyyət verməli oldum? Nə üçün? Bu fikirləri Bahadır başından keçirərkən halı büsbütün təğyir tapırdı, ürəyi tez-tez döyünürdü. Qayıbanə Yusifdən və Maşodan xəcalət çəkirdi.
Bir gün yenə başından belə fikirlər keçirərkən artıq dərəcədə qəmgin oldu. Gözləri mizin üstündəki tapançaya sataşıb əlinə götürdü. Biraz əlində tutub, ah, bu nə halətdir, dedi və əlindən tapançanı buraxıb taxtın üstünə yıxıldı və üzünü əlləri ilə tutub uca səslə dedi. Ah, Sona, ah, mənim məhəbbətim. Bu vaxt qapını döydülər. Giriniz, deyib Bahadır cavab verdi. Qapı açılıb Yusifi və yanında Sonanı gördü. Əvvəl özünü itirib bilmirdi nə etsin. Sonra ixtiyarsız Yusifi qucaqladı və daha sonra Sonanın əllərini tutub kərratla öpdü. Bizi gözləməyirdiniz, deyilmi, deyib Sona pəncərənin qabağında oturdu. Xeyr, xanımefendi, heç fikrimə gəlməzdi. Bir-birinin əhvalından xəbərdar olandan sonra Bahadır çay tədarük elədi. Çay hazır olana dək mən özümə əlcəklər alım, deyib Sona otaqdan çıxdı. Yusiflə Bahadır keçmiş günlərdən söhbət elədilər və Maşonun əhvalını xəbər alıb Bahadır dedi. Əcəba, Maşo xanımı nə üçün gətirmədiniz? Yusif başını aşağı salıb biraz fikirdən sonra cavab verdi. Bahadır bəy, bizim gəlməyimizə səbəb mühüm bir məsələ olubdur. Bahadır təəccüblə Yusifə baxıb soruşdu. Əcəba, nə üz verib? Sizin Sonaya və Sonanın sizə olan məhəbbəti məni və Maşonu böyük təşvişə salıb. Siz özünüz bilirsiniz, dünyanın işığına Sonanın gözləri ilə baxırıq. Biz Sonanın uğrunda can verməyə hazırıq. İndi bu təmiz, saf ürəkli qız sizə aşıq olub, gecə gündüz aramı yoxdur. İndi ikimiz də gəlmişik, üçlükdə bu işə sərəncam verək. Sonanın öz millətinə olan məhəbbəti sizə məlum. Bizim və yəyin ki, sizin millətin belə işlərdə qeyri bir nəzərdə olmağı da sizdən gizlin deyil. Özünüz əlbəttə düşünürsünüz. Sizin kağızınızı mən oxudum. Fikirləriniz düz, əqidəniz təmiz, müqəddəs bir əqidə. Fəqət cəmaat, millət. Bəli, bəli, Bahadır deyib fikrə getdi. Düz buyurursunuz. Mən səhv etmişəm. Mənim məhəbbətim sizə əziyyət veribdir. Bağışlayınız, bağışlayınız. Əhv ediniz məni. Mən... Bahadır özünü saxlaya bilməyib uşaq kimi ağladı. Yusif də buna baxıb ağladı. Bu vaxt qapı açılıb Sona tələsmiş içəri daxil oldu. Bunları bu halda görüb heyran qaldı və sonra bir söz də söyləməyib oturdu və üzünü əlləri ilə tutub bir nöqtəyə baxdı. Yusif və Bahadır gözlərini silib xeyli vaxt səssiz oturdular. Birazdan sonra Bahadır, çay içiniz deyib Sonaya yavuq oturdu. Mən sizdən təvəqqə edirəm, nahara bizə buyurasız. Bir yerdə söyləşib məsləhət edək. Ümid varam, hamı düğünlər açılsın. Yusif və Sona söz verdilər ki, nahara Bahadırın mənzilinə gəlsinlər. Bir neçə dost adamları görmək qəsdi ilə Yusif və Sona Bahadırla salamatlaşıb getdilər. Bahadır Sonanın dalınca diqqətlə baxdı. Sonra xeyli vaxt otaqda gəzinib birdən oturdu və bu kağızı yazdı. Təvəqqə edirəm, mənim ölməyimdə heç kimi müqəssir etməyəsiz. Mən özüm öz əlimlə özümü öldürdüm. Ah, insanları bir-birindən ayıran uçurum dərələr. Mən sizi məhv etmək istərkən siz məni məhv etdiniz. Fəqət əmin olunuz, siz axırda məhv olunacaqsınız. Bahadır. Bu sözləri yazandan sonra tapançanı gizgahına sıxdı. Bir dəqiqə bundan müqəddəm döyünən ürək, bir dəqiqə bundan müqəddəm hamı insanları birləşdirmək istəyən beyin həmişəlik rahat oldu. Yusif və Sona nahar vaxtı Bahadırın mənzilinə gəldilər. Bu dəhşətli xəbəri eşidib Sona qəşş etdi və sonra özünə gəlib yaman bir halətdə bulundu. Yusif Maşoya telegram göndərdi ki, tez gəlsin. Maşo gəlib qızını dəlilər azarxanasında gördü. Son.